Günaydın Azerbaycan, hazır mıyız? Sinemekanın sevimli evinde bu defa kimler günaydın Azerbaycan diyecek? Hoşqədəm ve Doğuş evlerinin kapılarını hansı məşhurların üzünü açır? Oradadır, orada. Kim için gelen haber hamını şoka salacak? Elə sonda ben buradan çıxım geldim de. Yenə musiqi, yenə canlı ifalar və gündəm yaradacaq söhbətlər. Az sonra Günaydın Azərbaycanda yenə də olanlar olacaq. Nə gözəl çiçəklər, nə gözəl. Bəh. Bunların dibi bellənməlidir. Yaşıllar göyçəyə, kavaplar çəkilən yer. Nə kavab gedər? Oy, çobanam qoyununuza, quzunuza, ya məni öyləndirin, ya da basın qoyununuza. Hey! Hey! Hara? Hara gəlmişsən? Mən Xoşqədəm bacım evinə. Hey, məni? Hə, Xoşqədəm bacım. Xanımın xəbəri var bura gəlməyindən? Bəli, bəli. İcazə var. Geliblər. Mən buranın təz axıranıyam. Lav yaxşı, lav yaxşı. Mən tanınmış axıran. Bütün gəl, dünya gəlim. Tanıyır məni. Bunun çətirinə bax. Deyil. Ay xanım, məni niyə yoxluyorsunuz? Məni bütün dünya tanıyır. Nə olsun, mən də tanımalıyam. Yoxlayıb sonra bıraxmalıyam. Keçdi. Yoxlaya bilərsən. Keçdi. Mən? Yox, mən. Tərtər rayonundan. Tərtər rayonundan. Bəli. Adınız, familiyanız. Həsən Obilməddin. Soyadınız. Həsən Obilməddin Muğan oğlu. Obilməddin. Toyanıyım. Mən bir dənə başa düşmək istəyirəm ki, görüm, Xoşqədəm xanımın xəbəri var, Elməddin müəllimin bura gəlməyindən ilicin et. Bəli. Xəbər var. Yaxşı, onda bir dəqiqə deyən, mən Xoşqədəm xanıma xəbər eləməliyəm, sonra sizi eləyə bilərsən. Eləyə bilərsən, mənim bütün dünya tanır, ay xanım. Bəli. Yaxşı. Deyirəm, görürsən, bizim gözəl nigarımızı, Allah ona bir bəxt açsın. Amin, amin. Allah onun qapısını açsın, amin, ona amin. Gözəl bir toy eləyək. Amin, inşallah. İlahi, ilahi, nigar necə gözəl qızdı, necə gözəl ürəyi var. Ay, efir başlayıb, günaydın Azərbaycan deyək. Oy, günaydın Azərbaycan. Hamınızı salamlayırıq, gözəl bir bu yağışlı gündə. Gözəl, gözəl bir gün arzulayaq. Yağışlar yağsın, nur gəlsin, nur bəli, yağır, bəli. Nur yağır. Bolluq, bərəkət rəmizdir. Bolluq, bərəkətdir. Deyirəm ki, ay, Fatma xanım. Ay, can. Mən sizə bir sirr açmaq istəyirəm. Buyurun. Mən Doğuşla çox düşündüm, çox daşındım, deyim, deməyim. Bir dəqiqə deyəcəm. Amma qoy xanımdan icazə alım sonra. Bu məsələni mən elə belə. Amma sizə bir şey deyim ki, o qədər, bilmirəm, bəlkə sevinəcəksiniz. Bəlkə, nə bilim, Allahın qismətidir. Və inanın, dünən aprelin biri idi. Elə bilərsiniz ki, birdən mən zarafat falan eləyirəm. And içən insanları yo, çox sevmirəm. Amma and olsun Allaha, bu bir zarafat deyil. Tam ciddidir. Amma öncə icazə almalıyam. Körək götürəcəklər mi? Ya Rəbbim. Alo. Alo. Sabahınız xeyir olsun, gününüz aydın olsun. Mən indi səni axtarıram demək istəyirdim. Yadıma düşdü ki, mən hal-hazırda Günaydın Azərbaycanı həftə sonları aparıram deyə. Xoşqədəm Baxşəliyevadır. Necəsiniz?
Sevindiniz mi mənim səsimi eşitməyə? Sabah sabah düzün deyin. Necə sevindim? Yaxşı olasınız. Xoş gəldim xanım. Siz necəsiniz? Yaxşıyam. Mən sizə niyə zəng eləmişəm? Çünki sizin mesajınızı almışam. Həqiqətən, həqiqətən mi oğlunuz Nigarı istəyir? İstəyirsiniz mi ki, bu iş baş tutsun? Mən... Qorxuram. Yox, qorxmayın. Niyə qorxursunuz ki? Bilirsiniz, nədən qorxuram? Qorxam deyəndə ki, bilirsiniz, evlənmək istəmir. Nəyə görə? Mən təzə köçmüşəm, evi tutmuşam, ilə tutmuşam, ana. Yox, siz indi qorxursunuz ki, birdən Nigar bəyənməz. Amma biz indi birdən-birə durub onu efirə çıxarası deyilik ki, hələ onun Nigarın bacısı var, xoş gədəm var, ondan sonra biz buna baxaq. Mən xahiş edirəm, oğlanın şəkilini göndərin, mən onu Fatma xanıma göstərəcəm, Nigara göstərəcəm, sonra nəsə deyəcəm. Amma sizin Nigar üçün yazdığınız o gözəl sözlər ki var, o mənim o qədər ürəyimdən oldu. Bilirsiniz, necə? Həmişə mənim xoşuma gəldi, yəni pərəstiş elədiyim aktrisadır, Fatma xanım. Bilirsiniz, Nigar mükəmməl bir qızdır. Neçə müddətdir bizim evdədir. Mən Nigar kimi tərbiyəli, yerini bilən, çox mədəni, elə bil ki, heç o cür məşhur, o cür bu ölkənin sevdiyi aktrisanın qızı deyil. İndi oğlanın şəklini göndərin, mən indi efir başlayıbdır. Efirə mən, yox, efirdə göstərməyəcəm oğlanın şəklini. Fatma xanım baxacaq, mən baxacam, Doğuş baxacaq, birdən İgər. Əsas ağlıdır. Bəli, ağlı... Nələr var, ey? Hə, nəysə, indi mən... Bilirəm, bilirəm, oğlunuzu artıq araşdırdım. Düz iki həftədir sizin oğlunuzu araşdırıram. Hətta sizə bir şey deyim, xüsusi dedektivlərim var. Yaxşı. Siz şəkili göndərin, mən efirə başlayım, siz şəkili göndərin. Səmimi, mən bunu səmimidir. Ona görə and içdim Fatma xanıma ki, Fatma xanım, birdən elə bilərsiniz, bu ciddi deyil. And olsun Allaha ki, bu ciddi bir təklifdir. İki həftədir də ki, biz bunun üzərində düşünürük, mən adam göndərirəm, oğlunuzu haqqında məlumatlar toplamışam. Deyir, siz efirə baxın, efirə baxın da bütün günü sizlə danışsam, tamaşaca. Öpürəm, öpürəm, öpürəm. Sağ olun. Deməli, mənim gözəl Fatma xanımım, gəl. Gəlib, qonaqlarımız da var. Oğlanın şəkili gələn kimi mənə deyin. Fatma xanım şok yaşayır. Necəsiz, ay Eldar müəllim, xoş gəlmişsiniz. Həmişə bizim evə sizin kimi qonaqlar gəlsin, Doğuş bəy. Çox təşəkkür edirəm. İstəyirəm papam olmayanda, atam olmayanda, Fatma xanım otsun. Fatma xanım, nə gözəl geziyordur, evin günəşi o ya. Bu da mənim oğlumdur, mənim çox sevdiyim. Mən zaten oturmuyorum ki. Türk dünyasının ən mükəmməl. Ən mükəmməl, ən böyük sənətkarısınız. Mən sizi çox sevirəm. Dirirsən nə deyirəm? Mən yox, sizi bütün xalq sevirəm. Nigarın toyunu özüm eləyəcəyik. Özümüz eləyəcəyik. Bilirsən, Nigarın gözəl mahnılarından birini qoy, xahiş edirəm. Sabaha onunla başlayaq. Nigarın, Nigarın. Yaparım bilirsən. Hansıdır? Hansını, Nərmin, hansı mahnı ilə başlaya bilər? Belə şən. Ay Allah, Nigarın qapısını aç. Elçi çıxıbdır. Elçilik burada olsun. Şəklini göstərəcəm oğlanın. Şəkil görüm gəlmədim. Ay Nigar, hələ gəl bir oxu, son elmətdim məsələsinə baxacam. Ay Allah, oğlanın şəkili gəlsin. Yaraşıqlı gəlsin. Amma bütün məlumatları öyrənmişəm. İki həftədir Eldar müəllim. İki həftədir mən təsəvvür eləyin ki, bu oğlanın kimliyi, işi, gücü, sahib olduqları hamısını öyrənmişəm. Ona görə zəng elədim anasına. Yaxşı olmasaydı zəng eləməyəcəkdim. Xoş gedəm xanım, sabahınız xeyir olsun. O araşa qaldı, sizə qaldı. Hədə. Sabahınız xeyir olsun, mən
Doğuş Bey'e salamlayıram, Fatma Hanım'ı salamlayıram, müzik işlerimizi salamlayıram. Maşallah sevilirsiniz, bakılır. Çok seve seve geldim. Tanırım sizi, tanırım sizi korusun. Amin, hamımız aynı gar. Dünyadan haberin yoktu, mahnını oku. Bu dəqiqə sənə necə... Nigar, bir dəqiqə mən gəlim. Nigar. Can. Belə dəhşət. Yenə aşağı qonaqlarımız gəlib, sənə də şad xəbərim var. Sənə bir şok xəbərlər var. Qonaqlarımız gəlib. İnşallah. Ayo, dəhşətdir. Sənə elçi düşüb. Öz də hardan? Kaçmazdan. Git. Mən aşağı gedim. Yenə aşağı Qonaqlarımız gəlibdir, qarşılasın. Artıq bugündən sonra icazəsi olmadan Nigarın kimsə evə daxil olmayacaq Eldar müəllim. Axıran götürmüşsüz. Oğlan Xaçmazdandır. Bax, Eldar müəllim, birinci and olsun Allaha, mən əgər onu yoxlamasaydım, bilməsəydim ki, yaxşı can gəldi. Can həmişə gecikir. Gecik Evladım, saat kaç çocuğum? Səhər tezə, onu da... Saat kaç? Cim eyleyeceğim birazdan. Eyleş, eyleş. Sehre kadar telefonla konuşuyor. Ha, neyse, təsəvvürün, araştırdım Eldar müəllim. Ondan sonra, bax, and olsun Allaha, iki həftədir o ailə bizə müraciət eləyibdir ki, biz Nigarı istəyirik, amma bilmirik, bu cəsarəti özümüzdə tapa bilmirik. Mən də yaxşı dedim, mən Fatma xanımla danışaram, amma təbii ki, araşdırdıq. Çox mükəmməl. İndi şəkili gəlsin, şəkilini... Fatma xanımın xoşu gəlsə efirdə göstərəcəm. Şəkillə olmur, şəkillə baxmanın. Qonaqlarımız gəlib. Mən şəkildə elə düşəm. Qabın deyil ki, altını koklayalım. Hə, ay sağ ol. Hanı qonaqlar? Elçi gələrlər, Allah bir dəqiqə. Ya, qabın deyil ki, altını koklayalım. Amin, bizcə də badama baxan kimi bilirim. Elmətdir. Nə oldu? Nə yaptı yine? Elmətdir. Sen seni aktaramdakileri buraya mı transfer ettin hayatım anlamadım ben. Hoş geldin hanım. Ölmettin ile böyle oğul değil ha ben size de antik var değil. Ondan ben anlamadım sen aktaramdakileri bize mi transfer ettin ya? Yaşak yazım. Ölmettin. Ölmettin antik var değil. Ay, Könül xanım gəlir, gözəlim gəlir. Ay Allah, mən çox sevirəm Könül xanımı. Səsini çox sevirəm, çox, valla. Elmətdin də keç bu, Elmətdini bir bura gətsinlər, ayıldar mənim. Mənim üçün ən böyük qazan səhər-səhər onunla tanış olmağımdır. Mən hər janrda, hər stildə insan görmüşdüm, amma səmimi itiraf edirəm. Elmətdin bəlkə də mənim həyatımda çox böyük bir yenilik kəşf elədi. Ümumiyyət çox fərqli bir insandır. Həqiqə deyirsiniz. Doğrudan deyirəm. Yoxu, tamam fərqli adamdır. Deyən görək. Səsi versin. Çünki o verilişdə də gələni qarşılayır, burada da gələni qarşılayır. Məni... Yaxşı, buyunluq. Birini keçin, yaxlayın sizi. Qıyamam, qıyamam. Biliyorum zaten. Qıyamam. Çıq, çıq, yox, keçin. Dəyərli sənətkarımız siz. Cabbar müəllim, xoş gəlmişsiniz. Sən deyəsən, oxumaq üçün yetər getirsin. Cabbar müəllim, xoş gəlmişsiniz. Mən sizi yoxlayıb buraxacaq. Bax, belə üzərinizə, hə, keçin, buyurun. Sen yoxladın, Xoş gəlmişsiniz, necəsiniz? Bu vəzifəmdir, incimiyin. Mən sizi yoxlamasam, bıraxmayacağım. Əla, keçin. Siz də buyurun. İncimiyin yoxlamaq lazımdır. Çox sağ olun, müəllim. Dəyərli sənətkarlarımız, buyurun. Görürsünüz. Bu artıq bizə qaydadır. Bu Elmətdini Eldar müəllim. Nə olar? Doğru deyirsiniz. Mən sizə dedim ki, o tarix adamdır, elə bir adam deyil. Belə, elə birdən suallar verir. Təsəvvür edirsiniz, mən dayanıram, ey belə. Kim dedi? Hamı Siz sən axtarıram, izləməkdə davam edin. Ay Eldar müəllim. Alem güzəl, hayat güzəl.
gelmişsiniz evimize. Ay ay ay, mikrofon var yoksa verin mikrofon. Yıkılacaktım, yıkılacaktım. Burada isti yürekler var, burada isti kalpler var. Kışta gelmişti, yani yaz geldi güya. Yine kışa düştü. Ay bacı şey... sana kurban olum, ayağın ruzilidir, ay, bereketlidir, nur yağır göyden de. Göyden... Maşallah. Niye demişsem ben bura gelenden buralar ışıklaşıptı. Kraliçam. Bəli, ben bu evin... Bilirsen bir de bugün ne oldu? Aşk, hayat. Bak, birine şükür. Bax, Könül xanım, and olsun Allaha, elə bir gündə gəlmişsən ki, ayağın nurdur, ayağın ruhidir, ayağın bərəkətdir. Heç olmasa elə deyin ürəklənim. Elə şövdəmət olmasın. Heç olmasa elə deyin ürəklənim. Bir şey deyim, düz iki həftə idi Fatma xanımın qızı Nigar üçün Xaçmazdan çox gözəl bir ailə elçi düşüb. İki həftədir Xoşqədəm onu araşdırırdı. Fikirləşirdim ki, yəni birdən pis olsa Fatma xanıma deməyəcəm də, yəni layiq olmayan olsa. Aha. And olsun Allaha. Bu dünənlər, dünən yox, 5-ci gün xəbər mənə yaxşı gələndə dedim ki, yox. 6-cı gün nəysə dedim ki, biraz 1 apreldir, elə bilərlər ki, qeyri-ciddi, zarafatdır. Gəldi, düşdü sənin vaxtına. İndi özümə özlüyümdə fikirləşirəm siz bayaq deyəndə ki, həqiqətən sənin ayağın xeyirdir, bərəkətdir, rozidir. Eşitdiniz, əziz qonaqlar. Oxu. Hanı o, bəs o, odur, həmən qızdır da orada. Yoxluyur, buraxır. Nigardır, Nigar. Ərəbzəngi. Ərəbzəngi, imkan ver, nə ərəbzəngi, o xanım kimi xanım. Yaxşı. Oxuyum. Əsr, kişi kimi qadın deməyi sevmirəm mən. Qadın qadın olmalıdır. Amma gözəl bir qızdır. Mən mahnım var, qəşəyim. Sağ olun. İnşallah bəyənəcəkdir. Sağ olun. Hamımız da orada, Allah. Ver bura, qonağı bəkəcək. Nişandır bu, mən ne deyim? Yox, ey, nişan deyildi. Hələ şəkili göstərəcəm, görün bəyəni. Sonra gedəcəyik, evini, eşiğini xoş qədəm görməsən. Mikrofon. Pullu mu, pulsuz mu? Yox, pullu, pulsuz deyil. Birinci, bir kişi ailəsinin ailə saxlamaq gücündə deyilsə, heç evlənməməlidir. Oğlan işi, gücü, hər şey olandır, amma intihası indi... Nigar sevməlidir, sevgi olmalıdır. Mən düşünürəm ki, puldan da əhəmiyyətli ailədə sevginin olmasıdır. Düzey. Qarşılaşmadı bundan. Başlayırıq, Könül xanım. Səhər səhər. İnşallah, inşallah. Nigar, qonaqlar, gəl otur, görüm, aynı gəl. Elməddindir o. Aa, qoyunu kim gətirib? Tamaşaçılarım nə tez göndərdi o qoyunu? Elməddini görə kimi qoyun göndəriblər. Qoyun. Və deyirdilər, qoyunların qırılsın. Yaxşı qırılmıyım. Alqışlar, bu yeni mahnıdır. Çox. Gəl burada otur. Yox, o biri mikrofonu götürsün. Nə zaman çıxıb? Mikrofon. Alayım mikrofonu. O mikrofona, mikrofonu deyil. Musiqisi Cabbar Musayev, Vəfalı Yarım. Sözləri Elçin Məhərrəmov, oxudu Könül Kərimova alqışı. Bravo, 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 buyurun. Gəl. Valla, çox mükəmməl. İnsanın ruhunu oxşuyur, insanın ruhunu. Müzik öyle, herkesin hayatına ulaşabilecek en önemli şeydir müzik, enerjidir. Sağ ol, çok sağ ol. Bilirsiniz, ürəkdən gəlməlidir nəyisə yazmaq üçün, mən şeir yazıram. Həm yazdığım şeirə Faiq Ağayev, Mətanət Əsədova buradan salamlayıram. Onlar oxuyubdular mənim sözlərimə yazılan. Kim yazıb o mahnıları? Faiq Sücəddinov, xanım İsmail qızı salamlayıram. İnşallah birində, indi qoyur Elməddinlər ki, mən şeir yazam. İndi bütün gün onların talihlərini yazıram. Amma həqiqətən o yazmaq ki var, bu Allahın bir vergisidir. Allah onu verməlidir. Ümumiyyətlə, yaradıcı adam, müğənnisi, yazıçısı, hətta jurnalisti oxuyub qutarmaqla deyil, o bir vergidir. Allahın sənə verdiyi bir istedad olmalıdır ki, nəsə yazasın. Bəli,
İndi Könül xanım da yaradır yazılanı. Bir de var ki, yazırsan ama onu yaradıb təqdim edə bilmirsən. Könül xanım elə oxuyur ki, o insanın, mən özümü saxlaya bilmirəm de oynayıram. Xoşqadam xanım, o siz dediyiniz bir ruhdur. O oynamadı, onu anlamadım. Könül xanımın səsində, ümumiyyətlə müğənnilərdə ruhun olmasa, o duzsuz yeməyə bənziyər. Əsas ruhdur insanın. Allah ruhunu öldürməsin. Amin. Bak Eldar müəllimə görə cavab vermədim ki, kim bitirsin. Hayır, Eldar müəllim güzel söz. Bu Eldar müəllim. Yani, sen indi cavab verin. Bu dəqiqə Rəşid Mahmudov bir ev aşağıdadır. Durub gələr bura. Öyle oynanır mı? Rəşid müəllim, mənim, əsas mənim oyunuma qiymət verib. Rəşid müəllim deyir ki, çox mükəmməl oyun. Bu ne? Onu başa düşemedim ben. Bu ne? Bu ne? Sizde bu ne? Bu da güzel. Sen Allah bunu deme ama ha. Bak desen seni öldüreceğim. Nigara gelen, elçi gelen oğlanın şeklidir. İlk okey, sen gelip diyeceksin. Demeyeceğim. Yok yok yok. Ben bilen Könül xanıma gösteririm heleri. Güzel. Könül xanıma ne var? Pis de olsa deyip belədir. Yok, Könül xanım doğru deyir. Könül xanım heç vaxt yalan demez. Yani. Bazburutlu deyir. Sanki telefon. Mesela bazburutlu deyir. Şifresini bilmiyorum. Alıp bakamayacağım. Telefonumun düzdür, şifresini bilir. Ne sosyal şebekelerdə, ne telefonların şifresi. İnanın mənə ki, heç birini bilmirəm. Hamısını doğuş bilir. O gün bir nəfər mənə dedi ki, sən bütün bunların hamısının şifrəsini vermişsən, milyondan artıq, o zeki fake gəlib o izləyəcəklər, izləyicilərin sayını artırırlar da. Yəni, mən onu eləmirəm, sevmirəm. Mən ümumiyyətlə düşünürəm ki, sən kimliyini bilmək istəyirsənsə, hər şey orada, sosial şəbəkələrdə sənin nə qədər şey izləyici, gerçək, gerçək, doğru olması gərəkir. Ona görə adamın YouTube'da, TikTok'da... Adamın 2 milyon takipçisi, storiesinə bakıyorlar, 1000 kişi. Hə. Yəni neysə, mən indi bu deyə uşaqlardan biri mənə deyir ki, ay xoş gedəm xanım, bütün səhifələrin, bütün YouTube'da, hamısında şifrələr doğuş bəydir. Bir gün yani də, yəni mən dedim... Boşanırsaq mı? Hə? Verin, nə o zaman? Yox, yox, o anlamda. Onu mu diyecektin? Yox, o anlamda değil. Ne bileyim, öyle bir şey diyecekti ya, ben de hemen... Xeyr, mən onu dilimə gətirmədim. Bir hadisə, bir... Ne? Yani, bir elə demir. Heç kəs bilmir, bir saniyə sonra nə baş verəcək. Bak, burada oturmuşuz, çölə çıxmadan nə baş verəcək, bilinmir. Dedim ki, vallahi Allah kəssin, mən həyat yoldaşım olmayacaqsa, Allah kəssin o şifrələri də, o səhifələri də, o sayları da, bu həyatda xoşbəxtlikdən, huzurdan, sevgidən başqa nə var? Buyurun, buyurun. Sevə-sevə yaşamaqdan... Doğru sayın şifrelerini siz bilirsiniz. Yok. Ben bilmem. Ne bilecek? Çok güzel kurmuşsun. Ne demek? Siz inandınız. Siz. Telefonum orada bak. İstediğiniz zaman bakıyor. Ben Xoşgedem Hidayet kızıyam. Hiç maraqlanmam ama maraqlanıram. Bundan sonra maraqlanarsın. Bundan sonra meraklanacak. Yok yok. Sen bir de dava salmaya gelmişsin. Sen bura dava salmaya gelmişsin. Yok. Konak gelmişsin. Merakını gidermek istir. Sakit oturmak lazımdı. Kirmiş. Sakit ol da. Farahatça oturun, farahatça. Siz rahat olun. Ağdan burada her ya. Zaman yaşayayım, bütün demeli araştırmaları aparan Xoşgedem Hidayet kızı her şeyi bilir. Bir kere yazmışlar ki, eyvah yazık bu doğuşa, hara gitse tapacak Xoşgedem. He, Türk medyası yazmışlar. Xoşgedem xanım, əzizim, doğuşun, özür istedim, sözünüzü kestim. Doğuşun gözlerinde her şey yazılı, bak oraya. Çok sadece tenim güvenim sonsuzdur. Sonsuzdur. Bu efir hatirine değil. Geçtik romantik ya. Efir hatirine değil. Bak bunu bıraktık, buna geçeceğiz şimdi. Seni yaktım ama... hayatım. Bu bende artık hayatta bitmez. Ben gördüm kara, böyle bir daha. Kara gözlerinin seyrine dalsam, benim en güzel seyahatim. Sonra eşkinle dövünen yanar bir ürek, mene gençliğimden emanetimdir. Çok güzel. Ama bununla da bitirip Könül Hanım'la mətbəximize keçəcəm. Bir şey deyim size. Doğuşla yenicə evlənmişəm. Bir Türk mediası araştırır məni. Ve bir de gördüm Türk mediasında yazırlar. Ay yazık Doğuş.
elə qadını alıbdı ki, hara getsə bu dəfə itə bilməyəcək, bu dəfə qaça bilməyəcək. Hara getsə o qız onu, o qadın onu tapıb gətirəcək. 9 sənə oldu ya, 9 il. 9 sənə olacaq. Az qaldı, nə qaldı? 9 il necə dözmüşəm. 30 illiyinizi qeyd eləyək. Elə mi? 4 ildən sonra. Yox, doğru dedilər. Deyəsən, bura gəlmişsiniz. Bu dava düşürməyə gəlmiş. Burada nə ayırırıq? Bax, Qəbələdən Leyla xanım gəlib. Gözəl Leyla xanım gəlib. Xoş gəlib. Nə bişirirsən bizə? Leyla xanım, nə bişirirsən? Bax, mən bugünlərim sizə Qəbələmişim. Hə, ən qədim yeməyi olan sırdağı yeməkdir. Bunu Qəbələlərin çoxu bilmir. Yemirsən nə vaxtsa? Yox. Demək, bu sırdağı yeməyi belədir ki, dağda olan insanlar çöldə bişirmək asan başa gəlir daha. Çünki çöldə, çətindir. Neçə saata bişəcək? Haradasa bir 40 dəqiqəyə bişir, hazır olur. Hə, hə, hə. Hə, mən o yeməyi bişirəcəm. Bir də onun sonunda mən sizə Qəbələnin 3 bucaq paxlavasını. Ya onu yemisən 100%. 3 qulaq, 3 qulaqdır. 3 qulaq. Hə. Və onu burada mən büküb sizə də göstərə bilərəm ki, öyrədə də bilərəm ki, necə bükmək lazım ki, o 3 dənə bucaq olur. Şimdi öyrət mənə bunun hamısını özüm eləyim də sizə əziyyət çəkib, hə, əziyyət çəkib gətirməyim. Düz deyil. Olur, olur. Öz ilk bişirdiyim yeməklərdə ancaq mənə tənqid gəlir. İlk bişirdiklərimdə ancaq deyirlər ki, sən mənim bişirdiyimi yedin. Bax necə idi, bax. O da bir, xainlik bacı. Bəli, xainlikdən də çox dadlı idi, çox səliqəli, çox qəşəng. Yo, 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 əla. Amma mən bir şey etiraf edeyim ki, mən bütün yeməkləri sizə öyrətməyin tərəfdarı deyiləm. Niyə? Onda bizə ehtiyac olmaz, biz gəlib bu gözəl insanları buranı görməliyik axı. Gördü, yaş üzə deyil, dağılan. Arxada demir, bax, üzə deyil, yaxşıdır. Nə söz varsa üzə deyin, arxada deməyə ehtiyac yoxdur. Bura gələndən inanırsınız, elə bir müsbət aurası var ki buranın. Elə bir bu insanları çoxdan görmüşsən, ünsiyyət, görməyini görmüş ya hamısına. Amma elə bir ki, yaxından hamısından ünsiyyətdə olmuşuq. Çox gözəl, çox gözəl. Çox gözəl. Yox, Könül xanımın hansı mahnısını sevirsən? Yar başına dönüm səni. Yar, oxuya bilərsən onu. Sən Allah gəl görüm, gəl bura. Yox, yox, onu oxuyanlar. Yox, öy, nətər yəni oxuya bilərsən. Bir dənə... Yox, onu bilmirəm axı. Yar başına dönüm sənin. Könül xanımın ən sevdiyi mahnısıdır. Yox, mənə deyin, el bayatıları deyin, gəlinə aid bayatı deyin, qaynanıya aid bayatı deyin. Ay, sana qurban olum. Bu dəqiqə qızı istəyən var, Nigar Xaçmazdan elçi düşübdülər, ona aid nə deyə bilərsən? Deyir, əzizim qızaranda, dan yeri qızaranda, analar sevinərlər oğluna qızalanda. Mən arzul edirəm ki, bütün analar qızı alanda yox, axıra can sevinsin. Qızı gəlini evinə qızı kimi qəbul etsin. Bəli, bəli. Qaynanalıq eləməsin. Bəli. Yaxşı baxsın. Deyir, gəlin minsin atına, yollansın el atına. Bəy evində desinlər, əhsən belə xatuna. Nigarım elədi ki, əgər bəyənsə, Nigar kimi qız yoxdur. Nigar necə tərbiyəli, ağıllı, yerini bilən, ay Allah, onun bəxtin aç. Bütün qızların bəxt açılsın. Bütün subaylarımızın bəxt açılsın, ürəkləri istəyən kimi olsun. Yaxşı. Boya, mən qonağım işləyir, yaxşı siz yeməyinizi bişirin. Bazı siz söhbətinizi eləyin, mən bu qonaqlara çaydan. Yavaş, yavaş. Davet, deyir, zaxtırıq eləməmcəm, adım, əliyə an qolsun, gəl, malaqlar. Sayın, sayın. Gör mən nə pis. Mən kömək edeyim də nə? Hə. Deyirəm, gör nə pis. Nə pis, belə deyək də, mən Ay Fatma xanım qurbanım, yaxşı deyiləm də, görsən. Gəbra, mən kömək eləyəcəm. Hə, deməli, biri də Doğuş bəy üçün, birini də o tərəfə verəcəm. Deyirəm ki, səhər-səhər bilirəm, canlı oxumaq biraz çətindir, amma canlını kim oxuyacaq? Kim oxuyor? Səhər-səhər canlı, kim ifa edir? Hər kəs edər burada, bütün hər kəs. Oxuyun, buyurun. Eldar Ələkbərov. Oxusun. Yığılmır yollardan fikrim, hayalım
gören bu çöllerde kimim var benim? Gören bu çöllerde kimim var benim? Hey sazda keremiye koşulan simin, kemanda yağlayan simin var benim. Kemanda yağlayan simin var benim. Hey kesilir kapımdan gelip gidenim, yok senden yanan könül hemdemim. Tufanlar boynumda yorgun kölenim, anlar içinde gemim var. Hüseyin ne yoldu gönsen yetin, taşlara dokundu hiç muhabbetin. Ay özgeni güldüren sözüm söhbetin, özümü ağladan gemim var. Öz eşkimin oduyla alışıp yanıram ben. Eşk olsun Cabbar Musayir'e. Bu gidişle özümü bekteher sanıram ben. Dünyaların içinde dünyamı tanıram ben. Dünyamı tanıram ben. Öz balaca dünyam var, bir balaca dünyam var. Dünya bizim dünyadır. Ah öz balaca dünyam var, bir balaca dünyam var. Dünya bizim dünyadır. Dünya bizim dünyadır, dünya sizin dünyadır. Dünya bizim dünyadır, dünya sizin görüştük yarımla bulak başında, uduzluğum
Aa, üstü suyu koyuna verirse. Havalar serindi. Başa düşmedim, koyunun boğazı adı gelecek giyse. Havalar serindi, ben koyunun boğazı gelir akım. Aa, senin başın çatmır ki, üstü su verilir koyuna. Onu sen ben bilirim. Sen bilmezsen, üstü sudu, bunu verme. Onu verme, ben bilirim. Yok, verme, üstü sudu. Ve hava serindi akım. Ve hava serindi akım. Yok, yok, verme, o üstü sudu. Yok, onun boğazı ağrıyor. Ay, hava serin keçimine bakma. Onun boğazı ağrımır, he? Koyunun boğazı ağrımır, sen ne danışırsın? Koyunun boğazı ağrıyor. Başa düşmüyorum. Hava serindi. Hava serindi olsa bakma. Koyunun boğazı ağrımır. Verme, üstü sudu. Yok, boy, hava serindi be. Serindi, ona vermek lazımdı şakın. Yazıktı. Serindi, boğazı ağrıyor. Verme derim, o üstü suyu verme. Koyunun boğazı ağrımayacak. Yok, hava serindi. Bunun boğazı ağrıyor. Ay kişinin oğlu. Koyunun hava serin gibi ne? Ağrıyor. Koyun çöllerde paslayan, çöllerde ot yiyor. Çöllerde gezir, sen ne danışırsan. Onu ben yakışı bilirim. Sen ben mesela derim. Onu verme yine. Ay hanım, havalar şey yoktu. Boğaz ağrıyor. Onda senin boğaz. Deyirəm ki, ay Könül xanım, gəlişinizə qoyun göndəriblər. Könül xanım bugün bizim evimizdə olacaq deyə izləyicilərimiz qoyun göndərib ki, kəsin iftara. Canım sizə, bugün adamın adamı. Bəli. Deməli, biz burada, elmədir, bir dəqiqədən bağışda sallaq, o burada qızıl xırdalayırıq. Hə. Deməli, yəni, Eldarın ifası, səsi, yəni biz necə, bak görürsünüz biz o kadar ruhan yaxın insanlarıq. Həqiqətən. İndi gəlin etiraf edək ki, Cabbar müəllim də yaradıb da. O yazır, biz montaj edirik. Yani, ay sağ ol. Ya. Biz de deyirlər, yaman yazır, yaman. Hə, sağ ol Eldar, səsinə sağlıq. Allah sizin yazdığınız bunun dərinliyi nə qədərdir? 5 metr, yox, 10 metr. Yox, 10 metr. Amma mükəmməlsiz. Amma həqiqətən, yəni o uyğunluq olmasa, inanın ki, məni kimsə məcbur eləmədi ki, yəni o səs, yəni o içimizdən gələn bir şeydir. Allah səni qorusun, İldar. Çox, o qədər gözəl ürəkdən ifan var ki, yəni bu sevgi qarşılıqlıdır. Biz hərdən İldarla birdən boş vaxtımızda zəhləşirik. Deməli, nə tər edirik, sağollaşa bilmirik də. O qədər zülümlək, o qədər uyğunluq var sözümüzdə, söhbətimizdə. Nə yaxşı ki, bugün elə o da bizim evimizdədir, siz də. Bəli, çox sağ olun. Siz belə bu cür möhtəşəm. Mən ümumiyyətlə təşəkkür edirəm Xoşqədəm xanım ki, mən bugün mənim sənətkar dostlarımla, bax bu süfrədə əyləşmişəm. Mən də ilk dəfə bizim qonaqlarımız var, İntizar, Hikmət bəy, xoş gəlmişsiniz. Dəfinə xanım. Dəfinə. Onu bir dənə reklamlara qısa bir aradan sonra davam edəcək. Dəfnəni tanımaq istəyirəm. Dedilər ki, Könül xanım çox, belə deyir, mükəmməldir. Amma qısa bir aradan sonra Dəfnədən danışacaq. Qısa bir ara. Mükəmməl bir efir olacaq. Bugün sürprizlərlə dolu efir izləyirsiniz. Amma öncə mən deyim ki, sponsorlarımıza xüsusi təşəkkür edəcəm. Təbii ki, Final çaylarına təşəkkür edirəm. Mükəmməldir, orqanikdir, dadı, ləzzəti. 30 il əvvəl necə idisə, bax 30 ildir də ki, Final heç dəyişmədi. Final dəyişmir, yeni-yeni, gözəl, dadlı, ətirli, ətirsiz çayları bizim evlərimizə gətirir və yeni Ultra Early Grey çeşidini artıq təqdim edibdir. Təbii bergamot ətri çaya xüsusi qeyri-aidi xoş ətir və dad verməklə yanaşı nostalji hisslər verir. Ətirsiz çay sevənlər, Final sizi də düşünübdür. Möcüzə yağlarına təşəkkür edəcəm. Qeyd edeyim ki, mən biraz öncə də dedim, bu yağı digər yağlardan fərqləndirən nədir? İlk növbədə çox rahat və unikal istifadəyə malikdir. Siz bu yağı istifadə edərkən yağın miqdarını rahat şəkildə tənzimləyə bilirsiniz. Əlavə olaraq onu da deyim ki, 100% qarğıdalı yağından hazırlanıb bizim ilğımımız dadlı, ləzzətli, keyfiyyətli ədviyyatlar. Əgər dadlı yeməklər istifadə edirsinizsə, bişirirsinizsə, istəyirsinizsə, nədən istifadə etsinlər? İlğım. İlğımı həm də ona görə alacaqsınız ki, ilğımın hər satılan məhsulundan 1 qəpik yaşat fonduna gedir. Nigar Sultanovaya təşəkkür edirəm. Laser Beauty Mərkəzin gözəl kosmetolog doktoru Nigar Sultanova. Üzünüzdə qırışlar varsa, əlinizə, üzünüzə, boynunuza baxım lazımsa, qırışlara yox demək istəyirsinizsə, bəylər və xanımlar,
051-444-0017-yə zəng edə bilərsiniz. Və təbii ki, kök hüceyrə uzmanımız, Amerikada ixtisaslaşıb gələn doktorumuz Aytən Əliyevaya təşəkkür edirəm. Mən qeyd edim ki, əgər üzə kök hüceyrə ilə 10-15 yaş cavanlaşmaq istəyirsinizsə, tələsin Aytən xanımın yanına. Vitmakola təşəkkür edirəm. Bu bir dərman vasitəsi deyil, qida əlavəsidir. Hamilə xanımlar xüsusilə, ümumiyyətlə hamiləliyə hazırlaşanlar, eyni zamanda sonsuzluq, immun sisteminin zəifləməsi, göz, ürək, damar xəstəlikləri, xroniki yorğunluq, stres kimi xəstəliklərdə effektiv vasitədir. Orqanizmin gümrahlıq və sağlamlığının mənbəyidir Vitmakol. Özə bu aylarda mütləq və mütləq alıb istifadə edin. Bütün apteklərdə var. Mən 166-ya da təşəkkür edəcəyim. Çünki bizim evimizə göndərilən hədiyələri, göndərilən bax bütün Gəncədən, ayrı-ayrı rayonlardan bizə səbətlər gəlir. Ay Allah, böyük hədiyələr gəlir, yeməklər gəlir. Elə bax, bugün izləyicimiz o qoyunu belə, Elməddinin qoyununu belə 166 ilə göndərib. Təşəkkür edirəm, minnətdaram. Ay, Gədəbəydən yoxdur bir şey. Mikrofonu götür. Gədəbəydən bir xəbər yoxdur. Bal gəlmişdi. Bir də ağ rəngli moruq gəlmişdi. Hələ Ağdamdan da gələcək. Yeri gəlmişkən icazə verin. Ağdam teatrının kollektivini, Azərbaycanımızın əməkdar artisti, mənim həmkarım Ayda xanımı buradan salamlayayım, təbrik eləyim onu. Ad günü. Nəvəsi olubdur. Ha, nəvəsi olub, təbrik edirik. Nəvəsi olubdur. Gədəbəyi niyə istədiniz, Ay Cabbar bəy? Gədəbəydən bir dostumuz var. Ramil. Ramil. Ramil, keçən dəfə qəşəh bal vardı burada. Ramal. Ramal, salamlayıram. Ramalı salamlayırıq buradan. Eşq olsun Ramala. İstəyirsən bu dəqiqə o baldan təşkil eləyək sənə. Ay, sağ ol. Yəni Ramalın gətirdiyi baldan. Xeyr. Ramal eşitdin də? Yox. Yenə Gədəbəydən gəlib, Ramal gətirməyib, amma Gədəbəydən gəlib. Ağdamdan da gələcək. Ağdamdan, Kəlbəcərdən, kim hardan istəyir bal göndərsin yəni, amma təmiz bal. İmişlidən bal gəlmir. Onu yəqin siz gətirərsiniz. Elə mən özüm gəlmişəm də, bal döyürəm bəyəm. Elə siz balsınız də. Valla siz elə eşk olsun hamınıza. Bal kimi gözəl sözlər yazırsınız, hansı ki bal kimi sözləri siz yazırsınız, bal kimi musiqini mən yazıram. Bəli, yox. Baxın, mən nə deyəcəm? Könül xanımın o bal səsindən, bal musiqi, bal sözlər kimdəndir? Sizlərdəndir də. O cür bal kimi yazılmasa, bal kimi bəstələnməsə, deyin görün, bal səsli Könül xanım onu bal kimi oxuyar mı? Bəli, gələn musiqi bal kimi. Könül xanımın özündə bal yazdığı musiqilər var ha. Hə, var. Bəli. Bunu nə musiqiçilər hələ başa düşür bilmir. Nə də ki, xalqımızın çox az faizi bilir ki, Könül xanımın özünün də bal kimi yazdığı musiqiləri var. Hansılardır məsələn? Bilən bilirik, amma... Xayiş edirəm, birini deyin. Birinci yar başına dönüm sən. Mən ilk dəfə bilirim. İlk dəfədir, bax, mən bilirəm ki, Könül xanım sözləri özü yazdı. Mən bilmirəm. Musiqini Könül xanım yazdı. Könül xanım, bəlkə siz biləsək, elə bir sadəcə soruşuram, bilmirəm. Bu kimin bəstəsidir? Bugün sənin hər gözündə bir günü Yar başına dönüm. Məhbət Kazımovun repertuarında, amma mən onu bilmirəm. Məhbət Kazımovun repertuarındandır. Bu Könül xanıma aid deyil. Onu bir... Yox, mən yar başına dönüm, xəbər alın, taparam səni. Elə yar başına dönüm məndə. Allah bu ceyran, hara ceyranıdır, təkcə mənim olaydım. Mən çox dumanla. O yar başına dönüm oxu da. Saz üstə oxuduğum manlar. Canlı canlı oxu da yar başına dönüm. İfazlar hamısı özümə aid. Mənim də ən çox sevdiyim mahnıdır İndi bildiniz ki, Könül xanım bəstələyir. Bəli, mən. İndi Xoşqədəm xanım bilmək məcburiyyətində deyir ki, Cabbar... Yox, birinci mən sizə deyim ki, mən sözün həqiqi mənasında məni gələn müğənnilərimizdə, sənət adamlarımızla məni bağışlasınlar. Çünki mənim açıq sizə deyim ki, Elməddinlərdən vaxtım olmur ki, mən bu musiqiləri dinləyəm. Mən bu həmkarlarımız bu musiqi sahəsində olanlar yaxşı olar. Bir də bir şey deyim, Könül xanım, mən indi bax sizə bu neçə aylardır, mən musiqiçilərimizlə,
ondan sonra sizler, yani siz bu evi alandan sonra. Bəli. Bu evi alandan sonra. Bu evi alandan sonra bilirsiniz. Yani siz indi mənim yaxın dostlarımsınız. Uzun illərə dayanır bizim dostluğumuz. Çoxdan, nə bilim, bəlkə 2000-ci il 99-98. Üç nöqtədən. Mənim rəhbərlik etdiyim qəzetdən başlayır. Amma elələri var ki, məsələn, mən Hikmət müəllimi ilk dəfə şəxs olaraq sonra intizarı. Amma onlar özlüyündə hər biri böyük bir sənət adamlardılar, sənət fədailəridirlər. Mən onları yazdığını bilmirəmsə, bu o demək deyil ki, elə deyil. Sadəcə olaraq... Mənə də gəl apar, qurbanın olum. Yəqin ki, o mahnını işitmişsiniz Könü xanımı. Ay, süperdir. Onun bəstəsi kim bəstəli, bilmirsiniz? Hikmət Aslan. Ayıb olsun. Ayıb olsun mənə. Xayiş edirəm, oxuyun. Yox, xayiş edirəm, oxuyun onu. Əslində... Ay Allah, mənim necə... Xayiş edirəm, Hikmət müəllim. Canlı, canlı. Qalxın ayağa. Xayiş edirəm. Verin, yox, mən işə saldım sən onu. Əslində biz... Mikrofonu. Burada da var mikrofon. Biz onu oxuyacaq əslində. Yox, qoy oxusun, xayiş edirəm. Onu qəşək bir zadla, sazla, zadla bir giriş... Hə də, intizar da eləyəcək. Var da, saha, hər şeyimiz var. Hə, bilmirəm ki. İntizar. Həndi də, xayiş edirəm. Mən neyini Meldar müəllim elədi? Valla, mən bilmirdim, o elədi. Siz işi o salıb. Bir dən gözünü ağır deyildər müəllim. Fa, fa, fa. Elə haray çəkdim, səsim gəlmədi. Bircə yol sevinib, üzüm gülmədi. Ürəyim daş oldu, dinə bilmədim. Məni də gəl apar, qurbanım olum. El haray çəkdim, səsim gəlmədi. Bircə yol sevinib, üzüm gülmədi. Ürəyim daş olub dinə bilmədi. Mən də gəl apar qurban olum. Bu yolun nə yaman sonsuzdur. Vüsalın həsrətdən saçın yoludur. Kurban olur. Bu yolun ne yaman sonsuz olurdu. Vüsalın hesretten saçın yolurdu. Dindim öreğim yaman dolurdu. Ben de gel apar kurban. Sensiz qalıb gözlərim sənsiz. Ürəyim sözsüz olub güləmək nəməsiz. Yenicə gözürsən sevgilim mənsiz. Məni də gəl apar qurbanı. İndi tənha qalıb günlərim sənsiz. Dilim sözsüz olub dodaq nəməsiz. Gece dözürsen sevgilim bensin. Ben de gel apar kurban olur. Bu yolun ne yaman sonsuz olurdu. Vüsalın hesretten saçın yoldu. Dindirme yüreği yaman olurdu. Ben de gel o yolun ne yaman sonsuz olurdu. Vüsalın hesretten saçın yolurdu. Dindirme yüreğim yaman olurdu. Beni de gel apar kurbanı. La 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 la
Vallahi yani. Bəli. Ay Hikmet Bey. Grup Doğuş'a teşekkür ederim hiç. Eşk olsun. Bəli. Prova yapmadan. Teşekkürler. Vallahi bravo bəli, sizlere. Həqiqətən. Yani. Eşk olsun. Mayıs çok sağ olun Mayıs. Allah var eləsin. Teşekkür ederim. Necə büyük. Sağ olun. Mən Hikmet Bey. Həqiqətən en sevdiğim mahnılar da. Eldar müəllim sağ olsun ki onu xatırlattı və məndə o canlı sizə üzr istəyirəm. Biraz yox yox estağfurullah. Xoş gəldim xan. Bir haşiyə toxunacağım. Çox heyif ki, yəni hal-hazırda bugünkü gündə gənclərimiz belə deyək də nə ifa eləyirlərsə, yəni heç kimə maraqlı deyil ki, bu mahnının musiqisi kimindir. Yəni bizim vaxtımızda bir mahnını sevirsənsə və yaxud bir xörəkdən xoşlanırsan, mütləq ki maraqlanırsan ki, bu xörək necə hazırlanır? Bəli, bəli, kim tərəfindən hazırlanır? Yoxsa yedin bəh-bəh. Hə, necə bu bilmək indi heç kim istəmir, heç kim maraqlanmaq istəmir. Məsələn, qurbanın oğlumu oxumayanlar yoxdur. Bəli. Bir neçəsinə şəxsən telefon açmışam ki, uşaqlar, kimindir, nə gözəl mahnıdır. Hə, Köxan, sizin repertuarınızdan hansı ki onu da qeyd eləməyiblər. Deyinə bir maraqlanın ki, bu mahnının kimdir. Bu bilirsən nə qədər üzücüdür. Mən bugünkü gündə biz dostuq. Amma mən neçənci ildə bu mahnını oxumuşuq. Bu gündə mən qeyd eləyirəm ki, özümə borc bilirəm ki, Hikmət Aslanovundur. Hansı ki, Hikmət mənim işlə deyəsi deyil. Amma çox heyf ki, bugünkü gənclərimiz
çox belə, yəni maraqlı deyil heç. Və onda söz çıxır ortalığa ki, uşaqlar, niyə oxuyursunuz ki? Bilirsiniz, sevirsiniz niyə maraqlı deyil, deyim sizə. Mən bu, ümumiyyətlə, indi məni qınayacaq bəziləri. Mənim özüm, ümumi dostlarım var da, yəni çox sevdiyim toylarımızda da, tədbirlərimizdə də iştirak edən. Ayrıca bir 5-3 nəfərlik bir sənət adamı var. Onun dışında sağ olsun, hamı bizim tədbirlərə gəlib. Amma yəni biz, mən ailə tədbirimizdən danışıram. Onun dışında mən çox adamlarla az maraqlanırdım da, sənət adamları ilə. Bunun da səbəbi var. O qədər ki, lazımsız musiqilər və lazımsız sənətə aid olmayan nəyinsə hesabına gələn insanlar üzdə olub ki, gələn insanları populyar edib ki, ediblər ki, və gələn həmən o insanlar daha çox masa ətrafında oturub sizlərin əvəzinə danışıb ki, bugün sənət, bax, bu hala dediyiniz kimi düşübdür. Yəni, artıq maraqlanmırlar ki, kim yazıb, kim bəstəliyib. Hə, Könül xanım, siz oxumuşdunuz, hə, oxudum mən də. Bu Könül xanım bu mahnını hardan alıb, kim bəstəliyib, kim bunun sözlərinin müəllifidir? Bunu sən bilməlisən və müğənnilər də onu vurgulamalıdır oxuyanda ki, təşəkkür edirik. Elə belə mənimsəyirlər, belə çəkinmədən, ha, mən deyim sizə. Mən görmüşəm. Biz siz necə, biri var sənətçi, sənətkar, yaradıcı sənətçilərimiz, çox azdır sənətkarlarımız. Bax, elə buradan başlayıram intizardan. İntizar bugünkü gündə ifa elədiyi mahnıların 99% özünə aiddir. Bunu bəlkə də sənət adamları çoxsu bilmir. Heç bilmək istəmirlər. Maşallah. Həmi çox gitara. Həmi gitara musiqi. Gitaranı gətirib. Bəli. Yox deyəsən. Ay, gətirmək öldürəcək. Gətirib. Yəni, ifa, bizim hətta bir yerdə də ifalarımız var. O qədər gözəl. Yəni, biz niyə bir-birimizi tanımaq istəmirik? Bu bizim faciəmizdir. Qısqançılıq. Ona görə necə qısqan... Bu günah deyil. Mən necə qısqana bilərəm? Mən bu dəqiqə istəyirəm ki, hamısından bir balaca da olsa bəhrələnim. Sizin mənim günah dediyim məsələləri bəziləri haq deyə qəbul edir. Ona görə inkişaf eləməyəcəklər. Mən məsələn, bu efir açılanda, bu Günaydın Azərbaycan olanda mən bizim əməkdaşlara bir söz dedim. Dedim, mən bilirəm, bəzi yeni başlayan sənətə yeni gələnlərdən pulla çıxarırlar efirə. Mənim sizdən bir ricam var. Bax, komanda eşidir məni. Sağ olsun rəhbərliyimizə. Çox təşəkkür edirəm. Dedim ki, bizim evimizə çağırdığımız gənclər, onları mən ərmağan eləyirəm evi ki, özlərini göstərsinlər. Çünki biz onlara yol açmasaq, onlar pulla efirə çıxsa, o sənət haqqında düşünməyəcək. O deyəcək, mən neyniyim, hansı qalmaqalları törədim, nə ilə üzə gəlim çıxım ki, pul tapım, aparım, verim, efirə çıxım. Xoş gəldin, bax, onun qarşısını almaq üçün bu efirə gələn, tanınmayan, mənim özüm bəzən baxıram YouTube-da, orada burada qabağıma çıxır. Mən deyirəm ki, onları çağırın. Deyirlər, reyting deyirəm mənə. Mən burada reyting istəyirəm. Elə reyting var da. Onsu da reyting var. Mən sənət istəyirəm burada. Təbiilik var. Ümumiyyətlə, yəni bunu, bu dediyi sözləri düzdür. Elə dediyiz, yəni burada da qalacaq. Nə barədə burada qalacaq? Yəni, sizin verilişdə qalacaq. Gələn dəfə ola bilsin, yenə də dediniz, yenə də burada qalacaq. Siz dediniz, adamlar yenə də hansısa pulla, filanla, tapşırıqla yenə də çıxacaqlar. Bu 100 illərdir beləncinədir. Bunu Üzeyir Acıbəyev da deyib. Yəni ki, beləncinə də gedəcək. Ona görəcə özümüzü bu barədə... Yox, lazımdır. Lazımdır. Bu şeyləri demək lazımdır. Mənim də mahnılarım, Hikmətin də mahnıları, yəqin ki, xoşunuza gəldi də. Biz imişlilər beləyik. Biz imişlilər beləyik. Ondan sonra bir dənə də söz deyim. Yəni, bu dəqiqə toyda, bilmirəm, fikir verirsiniz, vermirsiniz, ancaq musiqiçilərin bəziləri bilir, bəziləri bilmir. Toyda çalınıb oxunan mahnıların, Allaha and olsun, 70-80% Hikmətin, Cabbarın, Niyamətdinin mahnılarıdır. Bunu Könül xanım da bilir. Yəni, biz görürük də bunu. Allah şan sağ olun. Çox sağ olun, təşəkkür eləyirik. Mən burada yerli pərəstliyə eləmirəm, ha. Ancaq sizin bəyək dediyi sözə gətirirəm ki, heç bir, və Könül xanım da bunu qeyd elədi, heç bir müğənni oxuduğu mahnının musiqisi ilə maraqlanmır ki, bunun musiqisini kim yazıb, bunun sözlərini kim yazıb. Əsil sənət adamları maraqlanır. Əsil. Onların da sahib ki, çox azdır. Buyur, ona görə də mahnılar yadda qalmır.
Bak siz okuduğunuz birçok müğənnilər okuduğu mahnılar, musiqi xalqın yaddaşlarında həkk olunur. Ama onlar o siz dediğiniz o bir sıra okuyanların mahnıları yadda kalmış. Ben ne demek istedim? Bizim bir mahnımız var. Könül xanımla dokunmuşam. Belki kaydırsan haberim yoktu. O Cabbar müəllimindir. Bir de bir nağıl yazar. İntizar, sənə teşekkür ederim bu mahnılar. Çünkü sen orada o kadar güzel müşahit elədin. Sən sayende, Cabbar müəllim sayesinde. Bravo, bəli, bravo sizce. Bu mahnımız var bizim. Hamısını yadıma salarsan iyi. Aylar dolandı, iller oldu, yağdı yağmurlar. Mən bir şey deyim, bunu kısa bir aradan sonra oxuyarıq. Onu kısa bir aradan sonra oxuyarıq. Deyirəm, gözəl sənətkarlar, gözəl səs və burada da pul var. Uduşa pul qoymuşam. Kim? Bağlıdır? Elə belə. Kimlə dalaşacaq? Yox, yox, yox. Kim qazansınlar, iftar süfrələri açırlar. İstəyirəm ki belə, mən sevirəm, insanları mutlu, xoşbəxt edəndə çox sevinirəm. Onlar belə xoşbəxt olur, evinə nəsə alacaq, aparacaq. Ona görə biz bura uduşa pul qoymuşuq. Daxil olursunuz Günaydının səhifəsinə və ya bizim əlaqə nömrəmiz var, deyin nömrəni mənə. 050-825-35-02 yazırsınız, pulu da gəlirsiniz, saat 12-yə qədər amma bugün aparırsınız. Həm də Könül xanımla, İntizar bəylə, Hikmət bəylə, Cabbar bəy, Eldar bəy buradadır, nə bilim, Fatma xanım, hamı bütün şəkillər çəkdirərsiniz və Fatma xanımın nigarına elçi düşən oğlanın da şəkili gəlibdir. İndi bir dəqiqə dair elə. Birazdan, birazdan. Valla çox məhz. Qadın Ali, Melo oğlu. Çox da güzəldir, özünün dəstəsidir, değil mi? Hamısı, aranjman, ifa, sözlər, musiqi, bütün üçü birində. Üçü mü? Bax, elə intizarın o təqdimatından, o gözəl səsindən, o gözəl mahnısından sonra deyirəm ki, yazın. Həysə, o yazın. Yazın, yazın, bu pulu siz qazanın. Bu qəşək kutuya sahib olmaq üçün yazın. Yox, kutun içindəki pul. Bir də reklamı verin, təzə oyananlar qoyub eşit. Bəli, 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 bəli. 050-825 nömrə. 35-02, 050-825-35-02-yə. Zəng edirsiniz, saat 12-yə qədər gəlib Günaydın Azərbaycandan bu pulu aparacaqsınız. Qutuda nə qədər məbləğdə pul var? Aytən xanımı tanıdınız? Belə tanış gəlir. Tanış gəlir. Mən bilə yəzəməm zəhmət. Aytən xanım bizim kökücəyirə üzrə uzmanımızdır. Deyirəm, əvvəl gedirdilər. Aytən xanım deyir ki, plastik əməliyyata da ehtiyac yox. Əzizlər, gəlirsiniz, sizi 10-15 yaş cavanlaşdırmaz. Məsələn, mən indi gəlsəm sizə kök hüceyrə ilə əməliyyata, məni 20 yaşında eləyərsən. İdarə, niyə etmirik? Mən nə yapayım 20 yaşında? Elə deyil, elə yaşında. Mən nə yapayım 20 yaşında? 20 yaşında biriyle evlenirdim yani. Allah çıksın. Hədədi. Yine baba gördün. Qan salıram. Onlardan aktarma ha, bak. Gördün de, gördün. Yaxşı, yaxşı. Kök hüceyrələr həqiqətən möcüzədir. Mən artıq Jonun adını qoymuşam ki, bir möcüzə. Həqiqətən həm... Bu nə olan şeydir, başlı mama qurban, bir izah elə xırdala görür. Həm inanırsız, həm üzdə cavanlaşma etmək olur, həm onurqa ağrıların, həm oynaq ağrıların, həm saç tökülməsin. Yəni, hamısını demək olar ki, qarşısını alır. O, bizim bədənimizdə olmuş yatmış hüceyrələrdir. Onun hamısı oyadır. Yatmış hüceyrələri oyadıb, yığıb, yenidən orqanizma verir. Yəni, bu, Allah bizə elə bu hüceyrələri orqanizmamızda verib ki, yəni, vaxt gələcək, yəni, belə bir, biz onun qarşısını alacaq, o cavanlaşma edəcəyik. Bizə göt texnika nətərin oynaq ağrıları. Tib necə? Nə qədər inkişaf edir? Bir də kök hüceyrə üçün əsas laboratoriyadır. Məsələn, kök hüceyrə deyəndə biz deyirik ki, hə, kök hüceyrə, çünki indi hal-hazırda onun bir neçə alınma üsulları var. Yağdan alınır, sümüyliyindən alınır. Sonra artıq göbək bağından alınır. Göbək bağından alınan düzdür. Bu donor. Yəni yaxşı, kimdənsə bu oynaqlarda ağrılar var, kök hüceyrə. Onu da özündən alırsan. Onu baxırıq pasiyentə. Həqiqətən bir möcüzədir. Bilirsiniz necə? Mən həmişə orada bir söz qeyd edirəm ki, sən gərək kök hüceyrə mütəxəssisi olasan.
Bu arada Aytən xanım Amerikada ixtisaslaşıbdı və hətta bu yaxınlarda Almaniyaya dəvət edildi bir professor Aytən xanımın təcrübələrini yararlanmaq üçün onu özü şəxsən Frankfurt'a, Almanya'ya dəvət etmişdi. Siz özü ixtira edirsiniz də bəzi şeyləri. Təbii biz mütəxəssis, biz bir iş görürüksə onun üzərində işləyirik də. Bilirsiniz ki, kök hüceyrələr yeni bir elmə yeni gəlib. Yəni bunun üzərində işlənməlidir. O təbii, o da olmalıdır. Kök hüceyrələr artıq elmə. O elmə məlum olan. Bəli, elmə məlum olandır. Ancaq biz onların alınması, sonra biz onu hansı xəstələrə diaqnostika aparılmalıdır, hansı patientlərə, hansı formada, hansı hüceyrələr tətbiq olunmalıdır. Çünki hüceyrələr çox müxtəlifdir. Yəni, geri qalanı sən axtaram da izləsinlər. Geri, bu məsələyir. Məsələn, saçlarda xayiş edirəm, xayiş edirəm. Onlarda da çox başarılı. Qonaqlarımız var. Mən söz verirəm Aytən xanıma ki, yəni sən axtaram da. Erkəklərin ən büyük sıxıntısıdır saç, biliyorsun. Saç. Nədir, Cabbar bəy, saç istəyir. Ona görə qulaqlarımı şəkləmişəm də. Sən də izazə verməyin, imkan verməyin. İzazə də verməyin, hep kəsi konuşur ya. Saçda nə var, nə qədər? Hədə, saç tökülməsin. Saçların tökülməsinin qarşısı. O saçların tökülməsinin bərpası necə? Dökülən saçların bərpası necə bəs? Onları deyirik də, onların kökü... Məsələn, bir var ki, saç... Yaxşı, bütün saçı tökülənlər, 10-15 yaş cavanlaşmaq istəyənlər, hamınız Aytən Əliyevanın yanına gedin və sən ala bir dənə yığ, o nəvən haradadır, göndərmirsən Ağcabədiyə bunları və darıxmırsan. Yanımda. Yanımda? Yanımdadır, gəliblər də, qonaq gəliblər. Qoymadı qız danışdın, hə? Yox, onu qoyan deyiləm. Və çünki sonra məndən küsəcəksiniz, hə? Bayramla əlaqəli. Ay, görüntülü. Maşallah, kim var orada? Ay, can. Ay, Allah, nə gözəldi o. Qurban olaram mən. Deyirlər ki, övladdan daha şirindir nəvə. Sən Allah o düzdür. Hə, çox şirindir. Yəni, başqa hissdir də o his. Məsələn, mən ona heç hissənə bilmirəm. Heç qətiyyən. Məsələn, öz evladın olanda nəyəsə bir qadağa qoya bilirsən, bir sərhət qoya, ona mümkün deyil. Onda balacadır, neçə yaşlar var? Bir, üç, yarım. Üç, gətirirdin də bura, niyə gətirmirsən, nədir, nə olur? Biz gücünə bitər durub gəlmişik yuxudan, o nə tər durub da. Görmürsən, uşaqlar o sizin, biri orada yatır, biri burada yatır. Gözlərinin balalarından öhdəsindən gələnmirlər, yaxşı dedin. Hələ onu da gətirin uşaq baxçası ilə buradan ağır-ağır dedin. Qaç tutdu oynayaq. Bir dənə üzr istəyirəm, deməli, bayaqdan hikmətə baxıram. Belə nəsə saçdı qalanmıram. Bu son vaxtlar bir dənə qəşşək bir mahnı yazıb. Amma mahnının adı belə bir tərdi, belə qəribə. Mahnı üstə qırğın gedir də. Bu nədir yəni? Adam yazıb da, adam mahnısını üstə kim qırğın eləyə bilər? Yazıb uşaq özünə mahnı yazıb. Valla. Fağır uşaq. Özünə mahnı yazıbdır. Belə şey yoxdur. Aman bilmirlər ki, oxusun. Kim başa düşmədim? Kim nə ixtiyarla mənim yazdığım mahnını götürə bilər? Belə dərd olar. Deyir ki... Müəllif hüquqları var, məhkəmə var. Bir şey söyləyəcəm. Ancaq məhkəmədən başladınız. Məhkəmə var, bəli, mən məhkəmə. Xoşqədəm hanım, bir şey söyləyəcəm. Normaldə insanlar bizim yazdığımız şarkıları okuya bilirlər. Bunda bir sıkıntı yox. Çünki biz hərkəzə şarkı yapıyoruz. Hərkəz okusun deyil. Amma izin olmalıdır. Şimdi mən bir 26 yıllık tecrübədən yola çıkarıp ve 500'ün üzerine şarkı yazmış biri olarak konuşuyorum bunu. Maşallah. İnsanlar bizim şarkılarımızı okuyabilir. YouTube'da da dolu insanlar şarkımızı okuyor. Sıkıntı şu, altını anonim mesela yazarlarsa o problem. Onlar da bırakın okusunlar. Doğuş gençlerimiz. Bey, bir sual vereyim sen size. Açmayacağım, ben açmayacağım. Kim açacak onların önünü ya? Siz teze bir şarkı yazmışsınız. Tutak çıkmamış ki. Bir şarkı mı? Özünün ifasında. Çıkmamış bir şarkı. Eser. Teze, yeni. Beş gün, bir ay değil. Oxuyub, kimsə izin istəyir ki, onları oxuyub. Siz də deyirsiniz ki, mən maalesef də, mən özüm üçün yazmışam, bir az oxuyub sonra. O büyüktür, affedər, o da gelir kimsə özür dilər. Çünki o sanatçı yani, sanatçı toplumun aynasıdır. Siz icazə verməsəz, Doğuş bəy, kimsə özündən də oxusa, nə edərsiniz ona, nə cavab verərdiniz? Məhkəməyə verirdi, mən qoymadım. Bir dakika, məhkəmə verdim, qoymadın doğrusu, amma altına anonim yazdığı üçün. Affedersin,
Çok kuruşlara para çıkardı, şimdi de 17 bin eurolara neyse çıktığı için. Neyse. Yani anonim yazdığı için ben kızım. Yoksa onun haricinde sizin çok kişi okudu benim şarkımı. Hayatta demezdim. Doğuş bütün gençlere destek verir. Bazen ben derim ki bununla olmaz. O deyir ki genç de ona destek verir. Böyle farklı bir yanaşır. Ama ben Doğuş kimi düşünmürüm. Ben düşünürüm ki bu adam əziyet çekir. Bəli, özünün yazıb. Özüne mahnı yazıbdır. Ola bilər, kimse oxuya bilər, o icazəsini almalıdır. Və bir də mən nə ilə qazanıram pulumu bu mahnılarla? Müəyyən ödəniş də eləməlidir. Hətta mən belə düşünürəm. Yəni, bəli. Benim, biliyor musunuz, benim eserimi okuyan, 200-300 milyon izlenen şarkıları olan bir arkadaşa, aha, ben bir dava açtım. Çünkü izinsiz okuduğu için, ama öyle değil. Bir kuruş istemiş. İzinsiz okuduğu için aldığım para bir kuruş. Harcadığım para 100 bin liranın üzerinde. Ben mesela biraz izin vermiyor, okuyorlar. Ya yani ben inanıyorum ki... Ben de dedim ki sen bu davanı kazanacaksın. Gelse... Bir kuruş niye koymuştun? 100 bin koyardın. Çünkü bir ders. Bir ders veriyorum. Benim şarkılarım satılık değildir. Hani kalbi hitap eden şarkılarımdır. Yani gerçekten izin alarak okusaydı çok daha mutlu olurdum. Ama izin almadan okumuş. Ona biraz neden kızdım? Anlatıyorum hemen çok kısa. Herkes okuyor bizim şarkılarımız, doğru mu? YouTube'da şimdi büyük bir platform orası. Sıkıntı altına anonim yazmaları. Yoksa onun haricinde tabii ki okusunlar. Niye okumasın? Şimdi şarkılarımız bizi yaşatıyor ya. Okuyabilir yani. Şarkıları okumak da olar. Tez de okumak olar, gez de okumak olar. O problem diyor. Gençler biraz dikkatli olmalıdır. Evet. Ona katılıyorum. Dikkatli olmalıdır böylere karşı. Köylü hanım okumayıptı ki. Köylü hanım. Cabbar okumayıptı ki. Eldar müəllim okumayıptı ki. Gençti. Bu gerek indiden izin almalı. Bir şey söyleyebilir miyim? O kaydaları bilsin. Bir şey söylemek. Çok kısa bir şey daha söyleyeceğim. Söyle. Bunu bu arkadaş, okuyan arkadaşım, kardeşimiz, yaşlı bizden küçük anladığım kadarıyla. Bu işten, yani bu şarkının satışından, teliften para alıyor mu? Alacak. Kazanıyor mu? Elbette kazanır. Ele o kazanır. Da, onlar kazanır. Ele o kazanır da mı bakır? Ondan para kazanamaz. Ancak toylardan ya da başka yerden. Çünkü şarkıyı kim yazmış? Gelin beyimizi hesrette koymayak, intizarda koymayak. O uzun mesele değil. Yo, YouTube'a hemen şey koydurabiliyorsun ya. Onlar haklı değil. Yok, hemen koyabilir. Ha, bağışla geçin. Hayır, sese koyun. Hayır, o mahnını okudun. Ha, o mahnını okuyun. Ben ilk defa eşiteceğim. Ben de görürsün. Ha, başı belalı mahnımız gelsin. Sevdim seni ama sildim. Muhteşem. Ama Hikmet Bey, Hikmet Bey bir xahiş eliyim. Buyurun. İndi daha gençdirsə, yeni gelipse sənətə, bağışla geçsin. Hadi gedib. Yok, sen bağışlayacak kardeşim. Bağış. Gedib de. Ha. O demek deniz Hikmet. Kimi silmisən? Vəbsa o kimi. Kimi silmisən? Bax onun nə tərəfi. Acımasızcasına, nə tərəfi sevdim. Gözlədim sonra sildim, gördüm səni. Hə, gördüm səni birinci. Yani sevdiyim, gəl dedin, gəldim. Nə dedin, elədim, gördüm səni. Sonra da gördüm ki, o deyirsən də nahaq olub. Sonra da sonra görsən o deyir, peşman olsan silirsən bir dəfəlik. Hikmət bəy, bilirsən nə düşünürəm? Deyirəm şirinliyi olsun. Qəbələdən də anamız gəlibdir. Özdə deyir 3 qulaq var. Yəqin yemisiz hə. Necə dadlıdır da. Cabbar müəllim ən sevdiyi. Gəl bura Cabbar müəllim. Mikrofonla gəl. Mikrofonla gəl. Hikmət bəy də gəl. Hikmət bəy də gəl. Mən gedirəm nə yeməyə? 3 qulaq. Gətir bura. Gət bura. Mənim yeməyimə bax 3 qulaq. Mənim bax. Gəl bura. Gəl gəl. Ay ay Hikmət bəy. 3 qulağımız. Cəmaəti buna bax. Kebab yemeye davet edirlər, ne bileyim, ne yemeye davet edirlər, balık yemeye, bizi de davet edirlər, üç kulağı yemeye. Kardeş, gelende imişliden balık getireydin de. Özümüzü gücüne biter getirmişik, balığı haradan getirir? Gel görüm, gel. Üç kulağı, bak, Qəbələdən gelen. Siz deyirsiniz ki, bizi de üç kulağa davet edirlər. Yani görün, o üç kulağı bütün kadınlar Qəbələdə bükebilir mi? Ne olsun Qəbələnin yemeğidir? Biz öyle onu birinci Qəbələdən yemeye başlamışız, o üç kulağı. Ben birinci defa deyirsiniz. Həqiq deyirsiniz. Vallahi aa, ne danışsın. Sen hazırlanmasın çok... birinci defa görə bilərsən. Ancaq... Yemisən, indi görəcəksiniz. Hə, bu içlikdir. Elə görək, elə görək qadan hanım, elə. Hə, oradadır su. Elə qoy görək. İlk dəfə imişlidən gələnlər, imişli. Belədir ki, baba, bura bağlı qalmalıdır ki, o tökülən onun içindən.
Aha, biz bunun hazırlama üsulünü görməmişik. Ancaq o qədər yemişik bunu. Hı. İndi yadına düşəcək. İndi mən deyim də ha. Mənə xahiş edirəm tamaşaçılar mənə lağ eləyəcəkdilər. Mən balakənə aiddir, nəmişdi ya. Belə eləyirik. Qəbələnin. Ay bacı, mən bunu nətə? Bizim qəbələnizin gözəl paxlavasını hər kim yiyirsə xoş yiyir. Və mən paxlavamıza belə bir beytlə dinişəm ki, qəbələnin var paxlavası, de ondan harada olası. Yeyib deyir qonaqlar, dadı damaqda qalası. Sən Allah bilir, ola bilər. Yaradıcı xanımdır. Bu da xatırladınız bunu Hikmət müəllim? Yox. Mən xatırlam. Mən çox yemişəm bunu. Mən çox xoş yeyirəm. Mən sevdiyim. Və bunu su ilə də belənçi vurulur, belə yapışdırılır. Sonra qızardılır. İçində də deməli qoz, fındıq. Qoz fındıq əzilmiş, bir də biraz da şəkər tozu. Biraz da şəkər. Şəkər tozunu heç bir tərəfdən tökülmür. Ay Allah. Ən məşhur bu. Ən məşhur mən öyrət nətər eləyir. Şirniyyatdır. Üç qulaq. Görmüsən 3 dənə belə tini var qulaqda. Bunu belənçi bunun üstündən gətirirsiz, belə qoyursunuz ki, o bucaq açıq qalmasın. Oradan. Sənə qurban olum, dayan, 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 dayan. Deməli, baş barmaq qoyuldu belə. Çevirirsiniz, üç bucaq yaradırsınız burada. Barmağınızdan üç bucaq yaradırsınız. Amma onu da bunu götürmək çox. Sən barmağı sarıdı neyə? Üç qulaq düzəltmədin. Vallahi hər kəs öz şeyini. Amma başara bilmədim. Yox, məndən alınmır. Yox, ona görə. Məndən üç qulaq alınmır. Gəl üç qulağımızın xəmirini də deyək də. Tamaşaçılar iftara hazırlaya bilərsiniz. Xəmirin içində nə var? Xəmirin içində sadəcə olaraq sudur, duzdur. Heç nə, bir cüz'i maye. Ay bacı, su, duzdur. Onu da onun lavaşdan da hazırlamaq olar da. Lavaşdan da hazırlamaq olar? Yox. Çünki lavaşı Biraz çiğ eləsək olar. Çiğ eləsək, sonra qızardırsan axı. İçində də deməli qoz. Bax, mən sizə onu da deyim ki, Qəbələnin çox gözəl qutabların içərisində seçilən qoz qutabı var. Qoz qutabı. Qoz qutabı bizdə çəkiliş olub və onu çox adam da bəyənib. Demək, bugün qoz qutabı bişirəydin, deyilmi? Göyərti varsa bişirərəm. Mən əzilmiş hazır qoza gətirmişəm. Ona palçıq turşu yox, duru turşu qatılır. Onu da gətirmişəm. Burada hər şey olur. Qoz qutab qozdan olur. Tərkibinə düzdür, bizə qonaqlar gələndə dedilər ki, biz göyərti ilə narla çox sevirik. Ondan da bişirdim, amma qoz qutabı da bişirdim. Etiraf elədilər ki, bu qoz qutabı çox mükəmməl, çox yeməli qutabdır, dadından doymaq olmur. Qoz qutabından xəbərim yoxdur, ancaq bilirəm ki, bu üç qulaq harda varsa, o dəqiqə hələ mən yenə də sifariş edirəm, iki tanla yenə gətirin bundan, çayla içməyə. Bu da çox gözəldir. Cabbar mənim bunu yeməsə buraxmayacağım. Neçə dəqiqə hazır olacaq? O təxminən hazırdır. Gedək. Bu Dəfinə xanımla necə Könül xanım tanışır? Hə, Dəfinə xanım. Hə. Ay Könül xanım. Bəli. Dəfinə xanımdan gedir suallar. Hə? Bəlkə aldı görək oxusun. Dəfinə xanımı mən ilk dəfə görürəm. Yeni başlayıb, hə işə? Yenidir. Çox maraqlı səs tembri var. Bayaq Doğuş bəyə də dedim. Yəni sizin gözəl sənətçi Ebru Gündəşin, yəni o qədər yəni sevib, mahnılarını dinləyib, hərdən biraz elə ərk eləyib danlayıram, deyirəm ki, yox, sən əslində bu tərəfdə bizim kimi, amma çox qəribə şeydir, səs bənzərliyi sanki belə bir şey. Hə, biz özümüz deyərik. Ebru'yu yaxından tanırım. Ay, çox, hətta bir dəfə gedib təsadüfən tapıb Ebru xanımı, çəkin çəkdi. Təsadüfən. Yox, bu ad maraqlıdır. De görə məsəl adındır, yoxsa götürmüsən? Hər kəs sor. Səhnə adıdır. Səhnə adı, Dəfinə. Ola bilir, çox gözəl bir isim. Əsl adın nədir? Əsas. De yaxşı. Yadından çıxıb. Əsas adı yadından çıxıb, amma səhnə adı Dəfinə. Dəfinə, Doğuş bəy. Biz taparıq, narahat ol. Bizə də maraqlıdır, onun fikri. Bir duyalım o zaman, bir verin o zaman. Canlı okuyacaksın, play. Elə bir... Oxuyaq. Tamam, panagram. Cabbarın əlimin başıdır. Ver gəlsin. Sevdim səni. Hansı olur olsun, oxuyaq. Verin gəlsin. Bugün inşallah. Thank you.
gel sevgi dünyamı bezeyen gönlüm. Sen yoksan yanımda çekirem zulüm. Düştükçe yadıma kara gözlerin, kalbimi umudan şirin sözlerin. Düştükçe yadıma kara gözlerin, kalbimi umudan şirin sözlerin. Darıktım seni görme için, darıktım sana gelme için, darıktım gözlerin için, dikenli sabrım darıktım. Darıktım seni görme için, darıktım sana gelme için, darıktım gözlerin için, dikenli sabrım darıktım. Efirimiz var ve gedelim ki kutuda pul var uduşta görürsüz yəqin bizim kutumuzu ve bu kutudaki məbləği doğru düzgün yazan şəxs saat 12 tamamda günaydın Azərbaycana yaxınlaşıb götürəcək. 050-825-3502 WhatsApp nömrəmizi, eyni zamanda Günaydın Azərbaycanın səhifəsindən veya Xoşgedən Baxşəliyevanın Instagram səhifəsindən də bizə yaza bilərsiniz. Mən sponsorlarımıza təşəkkür edirəm. Dadlı, ləzzətli 30 ildir evlərimizin qonağı olan, heç dəyişilməyən Final çaylarına təşəkkür edirəm. Könül xanım necədir? Mənə bir mikrofon verin də oradan. Çay necədir? Çox mükəmməldir də. Çox dadlıdır. Evinizdə hansı çay içirsiniz? Seylon, ətirsiz, Seylon mükəmməl, bütün marketlərdə var. Həm ətirli, həm ətirsiz çaylar mükəmməl və möcüzə yağlarına təşəkkür edirəm. Möcüzə yağları 100% qarğıdalı yağından, qarğıdalı yağından da amma kərə yağı dadlı, kərə yağı. Bax istifadə edin, necədir? Gözəl, gözəl. Evində də möcüzə istifadə edin. Bəli, bəli, çox gözəl, çox sizə gözəl. Sizə mükəmməl dadı, bir... Dadı, tamı, qoxusu, elə bir sən hər kərə şey öz yerində, öz yerində. 100% özə, o qədər qəşən gözünüz belə, o miqdarını belə müəyyənləşdirə bilirsiniz. Möcüzə yağları bütün marketlərdə var, ala bilərsiniz. Və mən milli brendimiz İlğıma təşəkkür edək. Bəli, İlğıma, çünki onun bütün hazırladığı ədviyyatları, hərəsi öz qoxusunu, öz tamını çox mükəmməl şəkildə. Xörəklərdə hansından istifadə edirsənsə, onu çox-çox keyfiyyətli, dadlı və ləzzətli. Açıq şəkildə almaq olmaz, xanımlara deyim, bağlı və qeyd edim ki, sterilizə edilmiş və xüsusi qablaşdırılıbdır, görürsünüz. Bir də, əgər İlğım alacaqsınızsa, bir qəpik də...
yaşat fonduna keçir hər məhsulundan. Bu nə deməkdir? Bu mükəmməl deməkdir, ilğım. Nigar Sultanova'ya teşekkür ederim. Bizim değerlimiz Nigar Sultanova. Laser Beauty Merkezi'nin kosmetolog doktorlarından biridir. Fransa'da, Ukrayna'da vaxtıyla, sonra İspanya'da, Rusya'da, Türkiye'de ixtisaslaşıb gələn kosmetolog həkimlərimizdən biridir. Və qeyd edim ki, əgər üzünüzdə qırış varsa, alnınızda, əllərinizdə baxım istəyən, istər bəylər, istər xanımlar, 051-444-0017-yə zəng edə bilərlər. Bizim dəyərlimiz, kök hüceyrə uzmanımız, Aytən xanıma təşəkkür edirəm. Qeyd edeyim ki, Aytən Əliyeva Amerikada ixtisaslaşıb gəlib, beynəlxalq kök hüceyrə sertifikatı sahibidir. Əgər 10-15 yaş cavanlaşmaq istəyirsinizsə, əgər siz oynaqlarınıza kök hüceyrə etdirmək istəyirsinizsə, 050-677-0026-ya zəng edə bilərsiniz. Vitmakola təşəkkür edirəm. Bir qida əlavəsidir, o bir dərman deyil. İmmun sistemini gücləndirilməsini istəyənlər, sonsuzluq, göz, ürək, damar xəstəlikləri, xroniki yorğunluq, stresə yox demək istəyirsinizsə, Vitmakola alın, mütləq alın, bütün apteklərdə var. Ləzzətə təşəkkür edirəm. Ləzzət mükəmməldir. Dadlı, ləzzətli, ən gözəl yeməklər, ən gözəl şirniyyatlar. Bütün tədbirlərinizdə iftara yemək hazırlaya bilməyənlər ləzzət çox dadlı, ləzzətli hazırlayır. Sizin iftarınıza gözəl yeməklər gedirsiniz ləzzətə. Mən təşəkkür edirəm geyimimə görə X-Lady qadın geyimləri dükanına həm kişilər, həm də qadınlar üçün mükəmməl, belə deyək, bu amma mənim indi bugün geyindiyim Alba mağazasındandır, yeni əməkdaşlıq edirik, onları buradan salamlayıram. Xanımlar, Albaya çox gözəl geyimlər gəlibdir, mütləq gedin və təbii ki, mənimlə əməkdaşlıq edən hər kəsə dərin təşəkkürümü bildirirəm, qutuda var. Mən qeyd edeyim ki, o qutudakı pulun miqdarını dərhal yazın. Həm Günaydın Azərbaycanın səhifəsi, eyni zamanda Xoşgedən Baxşəliyevanın Instagram səhifəsi, o cümlədən 050-825-35-02-yə zəng edə bilərsiniz. Və bu arada mən istəyirəm ki, böyük bir sənətkarımız var, Könül Xasiyeva. Buradan onu öpüb, bağrıma basıb deyirəm ki, sən mənim canımsa, nəyim ki mənim? Milyonların gözü, canı, ürəyi sənətkarımız Könül Xasiyevanın 3 aprel 19.00-da Beynəlxalq Muğam Mərkəzində konserti olacaqdır. Könül Xasiyevanı sevənlərin hamısına deyirəm 3 aprel Beynəlxalq Muğam Mərkəzində bizim böyük sənətkarımızın konsertində iştirak edin. Mən bizim dəyərli şəhid anamızı gördüm burada. Ən gözəl yerdir. Şura xanım, bizim şəhid anamız. İki dəfə məni çağırmışsan, qadan alım. Ona görə sənin sözün salmaq olmaz. Mikrofonun bir dənə, zəhmət olmasa, Doğuş bəy, mənə oradan bir mikrofon verin. Burada şəhid anamız. Ardina, araya ver. Bizim şəhid anaları, bizim başımızın taclarıdır onlar. Evimizin ən əziz qonaqlarıdır. Siz bilirsiniz, aprel döyüşlərini xatırlayırsınız. Bəli, bəli. Bizim elə bütün şəhidlərimiz, nəinki aprel döyüşlərində, eyni zamanda 1-ci Qarabağ müharibəsində, 2-ci Qarabağ savaşımızda şəhid olan bütün şəhidlərimizin ruhu şad olsun. Bugün Qarabağ torpağında, İşğal altında zamanında olan torpaqlarda Azərbaycan bayrağı dalğalanır. Azərbaycanın qeyrətli oğulları orada Azərbaycan torpağını qoruyur. Vaxtı ilə o torpaqda neçə-neçə oğullarımızın qanı tökülübdür. Neçə-neçə biz balalarımızı itmişik, atalarımızı, analarımızı. Çox şükür bugünə ki, bugün o torpaqlarda Azərbaycan əskərləri, biz addımlayırıq, Azərbaycan bayrağı dalğalanır. Allah Ali Baş Komandanımızı qorusun. Allah Ali Baş Komandanımıza can sağlığı versin. Ordumuzu, millətimizi qorusun. Allah hər zaman bizə zəfər nəsib etsin. Yaşasın Ali Baş Komandanımız. Ay mənim gözəl ana. Ay mənim gözəl gözlü kızım. Xoşgədəm xanım. Ay mənim gözəl kızım. Mən sənin sözünü yerə salmadım. İki dəfə mənə bura, deyibsə mənim evimə,
Gəlin, Şura xala, mən səni evimə çağırıram. Bəli. Ona görə mən gəldim, dedim ki, mənim qızım, gözəl gözlü qızım, yerin yurdu mübarək olsun. Çox sağ ol. Sənin bu verilişin qayimli qədimli olsun. Toz Can. Toz dili danışıram, qardan alım sən. Oy, tovuza salam olsun. Hə, qardan alım sən. Hə, yəni uzun, uzun ömürlü olsun. Çox gözəl qızsan, çox gözəl. Əsil analardır, gözəl bir ana muğamı. Əsil analardır. O cür oğullar böyüdən analara canımız fəda olsun. Qadan alım sən, mən Rasim İmanovun anasıyam, özüm bilirsən, mənim oğlum 3 il yarım vuruşub. Ağdamda, Mərzəlidə, bütün Ağdamın kətlərində, o Ursetdə getmişdi oxumağa, mənim oğlum Rasim İmanov. O getmişdi Ursetdə oxumağa, oradan könüllü gəldi. 11 uşaq gəldi Daşaltı əməliyyatında vuruşdular. Neçə il orada, o vaxtı, bax, o da oğlan. Birinci Qarabağın. O da əvvəlcə Maryak idi. 5 oğul anasıyam, mən oğlanların hamısını oxutmuşam. Böyük oğlum polkovnik kimi, vəzifəsinin kimi çıxıb, hamısını oxutmuşam. Siz əsil anasınız. Mən Aytan xanım sizə də təşəkkür edirəm ki, mənim anam üçün siz əlinizdən gələn etdiniz. 6 aydır mənə çox əziyyət çəkdi. Allaha çox şükür, mən çox pis əziyyət idim. Aytan xanımın səbəbinə, mən borcumuzdur. Sizdən götürdüm sizin verilişini. Bax, birinci dəfə çıxmışsın sən. Ən birinci dəfə Azərbaycan verilişim. Bu sənin evin. Günaydın Azərbaycandan. Orada mən sizdən götürdüm, heç sizin yanınıza gəlmədim. İndi gözəl, gözəl. Görürsən? Aytan xanım. Oynaqlarını elədik. Oynaqlarını elədik. Kökücəyir elədik. Üzünə indi eləyəcəyik yenə yavaş-yavaş. Yaxşı elədik, sənə qurbanım. Çox sağ ol. Əsa, həmişə ayaqlarım belə deyək, tutarlı olsun. Həmişə bu evə siz gələsiniz. Ay mənim anam. Bütün analara gəlsin. Bütün analara, əsil analara, Könül xanımdan və Eldar bəydən gözəl bir ifa. Ondan əvvəl mən bir dəqiqə, eşitsin haqq səsimi, eşitsin dünya, cahan, ayrılmaz bir ürəkdir. Qarabağ, Azərbaycan, ver əmrini komandan, göz istədi fərmanın, müsəlləy əskərinik, ali, baş komandanım. Ana, əllərinizdən öpürəm. Qarşınızda baş əyirəm. Sizin timsalınızda anaların şərəfinə səsləndim. Sizə uzun ömür, can sağlığı. Göydə bulutların gözü nəmlənib Göydə bulutların gözü nəmlənib Tellərinə yəndən düşəndə ağlaram Saçlarına qurban olmayana tellərinə dən düşəndə yağlarım. Bu dünya kiçikdir, sığmaz şöhrətin. Dağ utandı, gördü ana qeyrətin. Göynədəcək ürəyimin əsrətin Hər yadıma sən düşəndə yağlarım Səpələr O çər
yarım ey. Gələm xanam, xəstəsiyəm obamın. İstəyimdir həniftisi sobamın. Ana başa yaram torpağına babamın. Könlümə vətən, elim obam düşəndə yavrularım. Ay aman ay. Vatan düşen de yaklara Şanda bülbül bana uçanda yasemenler aşanda bülbül bana uçanda okuyanda nağmemi hatırlayasam beni okuyanda nağmemi hatırlayasam başına dönüm sen.
verilişimiz devam edir. Devam edir, devam edir. Kısa bir aradan sonra kanal değişir. He, başladık hele ki bu kutunun içindeki, əzizlərim, bu məbləği hele deyən yoxdur, dəqiq deyən yoxdur, ona göre gözləyirəm. Ama keçen hafta biz, Könül xanım, mən deyirəm, axı, her hafta uduşa pul, belki de bir çoxları bu məbləğləri çok az sayır, ama elə insanlarımız var ki, həqiqətən ona ihtiyaçları var. Ve mən çok sevinirəm ki, hemen şəxslərə bax, bu məbləğləri, udan şəxsləri çağırırıq, təqdim edirik. Həm sizin kimi gözəl insanları görürlər, belki de ilk dəfə də yaxından görürlər. Həm də ki, bu 150 manat idi keçən dəfə, Gəncədən gəlib. Qalibimiz Gəncədən gəlib. Gəlsin Təranə Əskərova. Təranə Əskərova. Bax, keçən həftə bizim 150 manat var idi qutuda. 150 manat var idi. Təranə xanım gəl, gəl, gəl. Nə utanırsın? Gözəl Gəncəni salamlayıram. Teşekkürler Könül Hanım. Necə yerinə düşdü? Salam, xoş gəldin. İnanırdın, udacaqsan bu pulu? İnanmırdım. Mən şəkər bura hazırlayırdım. Oğlum 8 doğurdu, əlim xamırda. Dedim, oğlum tez yaz, tez yaz. Yazanda bilmədim heç udaram. Sonra bir həftə sonra yazdı ki, siz qalibsiz. Çox sevindim. Ən əsas bu pula görə, yox, sizdən görüşə sevindim. İlk dəfədir Könül xanımı, bax, burada oturan bizim. Sənətkarları gördüm, o qədər sevinirəm ki, inana bilmirəm, mən bu xoşbəxtliyi yaşayıram. Elə bilirəm ki, yuxudayam, ailə bilmirəm. Doğuş bəy gördüm. O Gəncə şəhər Gürüstan qəsəbəsi, hər kəsə salam göndərib. Salamlayırıq. Ən əsası mahəsə taparlar ki, siz Doğuş bəy görəsiniz. Mən sizə söz verirəm ki, Gəncədə Doğuş bəyin konserti olacaqdır. İnşallah biz də olacaq. Və sizi də ora pulsuz dəvət edəcəyik. Hazırlıyoruz biz Gəncə konseri inşallah. Cazənizdir Könül xanım. Bəqət Könül xanım, deyir Könül xanım öpmək istəyirsən. Bəs Könül xanım ürəkdir. Könül xanımın ən sevdiyiniz mahnı hansıdır? Mahnısı. Hamısı, ən çox Könül xanım çıxanda elə... Televizyonun qabağında belə şəkil qalır. Bəs indi bir söz deyəcəyim bu dəqiqə Könül xanım. Elməttin mənə yazıb, nə yazsa yaxşıdır. Yazıb Xoşqədəm xanım, siz Allah məni də evləndirin. Amel eləyin ki, onun o Könül xanım kim olsun, ona bənzəsin. Akasa bizdə, demə bu bizdəki Elməttin fanatınıymış. Gördünüz? Özümüzdən də 5 də məndən deyir. Vəssalam. Elməttin deyir ki, mən deyir evlənmək istəyirəm, amma Könül xanıma bənzəsin xanım. İnşallah, toyunda inşallah. Çox sağ olun, gəldiyiniz üçün təşəkkür edirəm. İstəsəz burada oturub Könül xanımın ifasını dinləyə bilərsiniz, istəsəz gedə bilərsiniz. Otur, buyur, buyur, otur. Hə, otursun. Thank you.
nəğmə olub gecələr Sənə layı layı çalaydım Dönüb yuxun olaydım Olaydım Ayaqların altına Sərdim gül çiçəkli Çölümə çəmənimə Çəmənimə Nağıllar dünyasına Aparaydım seni ben Nağıllar dünyasına Aparaydım seni Bir günde görüştük biz, bir günde ayrıldık biz, bir günde yarandık biz, bir günde seviştik biz, bir günde ayrıldık biz, bir günde değil mi canım değil mi gözüm değil mi canım değil mi gözüm değil mi Seni meçhul sevmişem, kalbimde getirmişem, yüreğimi vermişem. Seni meçhul sevmişem, kalbimde getirmişem, yüreğimi vermişem. Neydim, canım neydim, gözüm neydim, neydim, ben neydim, neydim.
gələndə çiçəklər açır, hər tərəfə gülətir nur saçır. Sevən ürəyinə arzuya çatır, gəl görüşək biz bu ilk baharı. Sevən ürəyinə arzuya çatır, gəl görüşək biz bu ilk baharı. Gəl görüşək biz bu ilk baharı. Sevgilənməsilə bir-birin sevin, buraya yetin sevənlər bilir. Gəl görüşək biz bu ilk baharda. Quşların səsi gör nələr deyir. Sevgilənməsilə bir-birin sevin, buraya yetin sevənlər bilir. Gəl görüşək biz bu ilk baharda. Gəl görüşək biz bu ilk baharda. Yar seni axtarıram, axtarıram. Yar seni axtarıram, axtarıram. Senin eşin qəlbimi yandırıb o da yarım. Senin eşin qəlbimi yandırıb o da yarım. Hərdən sən məni çağır, yar seni axtarıram. Gözəl, canlı-canlı, hər birinizə təşəkkür edirəm. Valla, bugün inanırsınız, tamaşaçılarımız mənə deyir. Biz eyni ruhda insanlarıq. Eyni, ürəyimiz eyni döyünür. Yəni, zövqlərimiz eynidir.
Ona görə biz də bir-birimizi bir baxışdan tuturuq ki, nə istəyirik, nə düşünürük, inanın. Valla, bilirsiniz, mən düşünürəm ki, elə eyni ruhlu adamlar bir arada olmalıdır. Bax, bu istəyir evdə olsun, istəyir verilişdə olsun, istəyir yol yoldaşı, ömür gün yoldaşı, dost. Yəni, hər kəs eyni ruhlu olmalıdır. Yəni, mən bu şəkildə düşünürəm. Məsələn, mən düşünürəm ki, əgər Doğuş bəylə mən eyni ruhda olmasaydım, bəlkə də bu qədər 9 il olacaqdı, yola çıxmazdıq ən azından. Çünki yaradıcı insanlar, xüsusilə də bizim kimi yaradıcı insanlar ruh adamlarıdır. Onlar ruh adamlardır, onları anlamaq lazım. Ümumiyyətlə, Doğuş bəyə eşq olsun ki, maşallah olsun, sizi çox gözəl formada yola verir. Mən bilirəm ki, o çox dözümlüdür. Mən sizə dözüm arzulayıram, Doğuş bəy. Doğuş bəy, düz dedim mi mən? Dümdüz dedin. Hikmət mi? Ya Hikmət mi? Ay kardeş, intizar, bu nə məsələdir? Hikmət bəylə, Cabbar bəy gəlib bizi ayırmağa bura. Estağfurullah, yox. Mən naborot dözüm arzulayıram. Mən əksinə deyirəm ki, eşq olsun sənə Doğuş bəy. Biraz da mənə dözüm arzulayıram. Səbrim böyük olsun. Ay hörmətli Cabbar bəy, siz sənət adamısınız. Siz xüsusilə də müğənnilərlə bir jurnalistin həyatı, belə deyək də, siyasi jurnalistikadan başlayıb gəlib bu günləri ən ağır bir proyektə aparan biri kimi müğənni ilə yola getmək də hər qadının, hər kəsin işidir. Onların həyatını qəbul etmək, onların o çətinliklərini qəbul etmək. Mənə sən səbir arzura, qardaş, bu nədir? Yox, Doğuş bəy zaten sakit görsənir. Ancaq siz maşallah. Sizə bir söz deyim. Mənə elə gəlir, hə? Sizə bir şey deyim. Siz vulkandan qorxmayın. Siz sakit axan çaylardan qorxun. İnsanı yerə baxanı, hə? Baxın, səs, mən ümumiyyətlə bu sözü hər zaman deyirəm. Səsli, küylü, emosional, çılğın, anında özündən çıxan adamlar təhlükəli adamlar deyil. Onlar anında özündən çıxacaq. Yox, yox, yox. Anında özlərindən çıxacaqlar, sonra unudacaqlar. Amma o sakit adamlar var, ha. Onda biraz düşünün. Doğuş bəy isə sakit deyil. Mənim kimi çılğın, emosional, amma ürəyi o qədər yumuşaqdır ki. Bilirsiniz, nazınızla olur. Neysə, bizdən danışmayın. Qardaş, qadağa eləyirəm, bizdən danışmayın. Sonu bir sürü cümlə deyin. Bizdən danışsın. Allah qorusun. Xoşqədəm xanıma, mən xüsusilə vurğulayacağım. Yəni, kadr arxası çox şeyləri biz görürük. Hər kəs, o deyir sizi, güc. Güclü olmaq doğrudan, güclü qadın deyəndə bəlkə də bu obrazda birinci önümdə canlanan Xoşqədəm xanım, yəni sənsa. Həqiqətən, yəni Allah qorusun, çox çətindir, zarafat bir yana. 5 gün və bu qədər insanın taleyini, yəni, mətər demək, qulaq asıb, onların o taleyini onlarla birgə yaşamaq, onlarla eyni, sadəcə onu... Könül xan, biraz öncə reklam arasında siz gördünüz, mənə Rusiyadan çəkiliş gəldi, hansı ki birinci gün efirdə izləyəcəkdilər. Bir cinayət, açıq deyim də, Feyruz məsələsi ilə, Abakanda 2005-ci ildə itkin düşən Feyruz məsələsi ilə bağlı hər şeyin bağlandığını, fərqli bir yolda getdiyimi düşünürdüm. 5-ci gün tamaşaçıya bunu elan eləmişdim. Amma biraz öncə mənə gələn o video hər şey yenidən başlayır. Təsəvvür eləyim, bitdi deyilən, açıldı deyilən cinayət işi yenidən başlayacaqdır. Bu ağırdır. Ona görə sağ olsun Doğuş bəy də məni yola verir. Mən o qədər gərgin gəlirəm, evət. Siz dediniz, mən bunu zarafat elədim. Ancaq bir şey deyim, çox xahiş edirəm. Həqiqətən mən Doğuş bəyə deyirəm ki, milyonların qarşısında deyirəm ki, çox sağ ol, çox təşəkkür edirəm ki, mənim bu ağır işimdə, ən çətin anımda, ən belə deyək də o zərbələri aldığım anda mən görmüşəm ki, o mənə dəstək verib, arxamda dayanıb. Mən həqiqətən də təşəkkür edirəm. Ailənin uzun ömürlü olması. Yanında dayanıb. Bıraq, arxanda nə dayanıb? Yanındayım mən sənə. Siz elə bir-birinizdə. Arkadaş kimi, dost kimi, sevgili kimi. Ailənin uzun ömürlü olmağı xanımdan asılıdır. Hə, düzdür. Bəli, xanımdan asılıdır. Biz sizə təşəkkür edirik ki, sizin maşallah olsun bu evlilik ömrünüzün sayı uzanır və əbəd olsun inşallah. Bir-birinizə çox görməsin. Çox sağ olun. Mən Könül xanım. Bizə öncə bir 6 ay verdilər, sonra 1 il verdilər. Bizdən danışmayın, qoyun gecə. Mən Könül xanım, sizin ailənizin dağılmasını eşidəndə çox pis oldum. Çünki siz də gecə-günüz çalışan, zəhmət çəkən, sizin necə böyük zəhmətlərlə
geldiğinizi, bu könül adını, bal sesli könül, sənətkar adını kazanmağınızı bacı, benim gözümün önünde olub. Cabbar müəllim, siz, mən sizi dünən tanımıram, gör neçə illərdir tanıyıram. Ama üzüldüm. Çünkü illerin boşa geçmesi mi oldu dedim. Evet. Artık bu anda bize lazımdı da belki de. Sadece ezelden evvelden yani səhv bir adımıydı. Ben bir yazıcının bir sözünü işittim bu yakında. O kadar güzel dedi. Demeli deyir ki insan bir insan yanlış bir evlilik bütün ömrün boyu uduzmak demekti. Həqiqətən də mən öz bunu öz taleyimde bunu yaşadım. Yani ilk gün zaten ben hissetmiştim ki bu düz olmadı. Gözden yakın qohum. Hə, düz olmadı. Gönül hanım, Gönül hanım. Çok çok özür istedim. Şükür evlatlar kıza. Eldar mənim, bir dəqiqə. Çok şükür. Min dəfə şükür. Orası elədir. İnsan ama benim aləmimdə xoşbəxt olmaq üçün çok nüanslar var. Çok. Çox, hədsiz. Uşaqlar var, bəli. Ev var, mənim, sənət var. Xoşqədəm xanım, inanırsınız, o elə çox ürəyimlə oldu bu temaya toxundunuz. Məni xoşbəxt eyləyən həyatda çox şeylər var. Bəlkə də ona görə mən o qədər, yəni təsir etmədim. O dərəcədə o şey, o təsir altına düşmədim mən. Çünki mənim üçün doğrudan xoşbəxt olmalı çox nüanslar var, çox məqamlar var. Bugün də belədir, həqiqətən. Amma Könül xan, bir dənə fərq var da, siz yaxın qohumsunuz axı. Bax, bu qohumluq münasibətlərinə təsir etmədi mi? Xarakter, zaten uşaq olursan, gənc olursan, seçim düzgün etməyəndə, valla nəyə o qohumluqlandır, nəyə yadlandır. O seçim düz etmədiksə... Yox, münasibətlərinizə bax bu ayrılıq, qohumluq münasibətlərinə təsir etmədi. Yox, o qədər də yox. Hər kəs... Yəni normal münasibət gediş gəlir. Bəli, bəli, hər kəs normal qarşıladı. Hətta elə bəzən yarı zarafat, yarı gerçək ki, elə sağ ol ki, sən təmkinlə qarşıladın. Yəni səbirlə qarşıladın. Hə, yox, yəni... Xalan yaşayır da. Bəli, bəli, bəli. Münasibətlər var, gediş gəliş var. Uşaqların nə hər şey qaydasındadır. Sadəcə gözəl dost münasibətləri ilə. Hə. Heç inanırsınız, mən bir söz deyəcəm ki, bu 30 il evliliyimdə mən bir dəfə olmayıb ki, mənim uşaqlarım, evlatlarım indi mənə baxır, Allah şahid edir. Bir dəfə olmayıb ki, biz ailədə, evdə belə bir mübahisələr olsun, belə bir dava, şava olmayıb. Sadəcə, mən... Çox şükür, mən sevimli. Gəlin nə vaxt gəlir? Gəlin, gəlinə keçir. Əsas məsələ odur, gəlin. Gəlin, çox yeri gəlmişkən icazə versəydiniz, burada bir ismarıcım var. Aha. Bəzi o cılız düşüncəli, o cılız çəksi az insanlara, buradan dırnaq arası jurnalistlərə səslənirəm. Yəni, bilirsiniz necədir? Biraz çörək qazananda halal qazanın. Mənə görə yox. Ona görə yox, bura kiməsə görə yox, özünüz belə salal qazanır. Zarafatca verilişlərin birində canlı yayımda, elə indi də canlıdır, deyirəm. Mənə deyirlər, nə tər gəlin istəyirsən, necə deyirəm ki, bax, istəyirəm belə olsun, gözəl olsun, saç uzun olsun, qəşəng olsun, belə oğlum qəşəkdir, qəşək qız arzulayıram. Nə deməliyəm ki, çirkin qız arzulamalıyam. Yazırlar, özümüz gözəl olmuşuz, bəli, mən gözəl olmuşum, amma istəyirəm ki, gəlinim qəşəng olsun. Yox, bir dəqiqə. Kimin sözü var? Bu bir, deyirəm, Allah yadıma düşdü. Allah rəhmət eləsin, gözəl, unudulmaz aktrisamız, böyük aktrisamız Nəsbə xanım Zeynalovanın sözü lap yadıma düşdü. Deyir ki, qaynana filmində gəlin, mənim sürgəmdə harada qoysam orada da durmalıdır. O mənim yadıma düşdü. Üç nöqtə, yadıma düşdü. O sözü mən deməmişəm. Gözəl, unudulmaz aktrisamız deyib. Kinodan onu istat gətirirəm. Yazırlar, hələ bir utanmaz-utanmaz müsahibə alırsınız. Bəli, o ağlılar da qəşək-qəşək, hərə özü ağlı ilə də cavab verir. Ayıb olsun, bax, buradan efirdən deyirəm. Könül Kərimova deyib ki, gəlin mənim süpürgəm də harada. Mən onu, mənim gəlinim var ki, hələ bir harada da süpürgə eləyim, ya xəkandaz eləyim, başa düşmədim. Mənim gəlinim var ki, çox bəli, çünki nə kinolardan, nə bədii filmlərimizdən xəbərlər var indikilər. İndikilər,
Ne atalar sözlerine haberdardılar. Ayıp de sizden ötürü. O sözü her birimizin dilinde var o söz. Her birimizin zarfada da sağlık değil ki. O da niye yazmak istiyor? Deyirəm, vay laf o yazmak istiyor. Nesbah Hanım dedi ki, yani bu o kinoda onu arzuluyor. Ay Könül Hanım, mən sizi gören budur. İnsan, sizi tanıyan, sizin harici görünüşünüzden belli edin. Bir, axı siz gelinle münasibet edemezsiniz. Ve benim gelin seçimimde en büyük çetinliğim bilirsiniz mi nədir? Mən evlat axtarıram, kız axtarıram. Gəlin yox, mən evlad axtarıram ki, mən sabah həyatda olmayan da deməsinlər ki, Könül, sənin heyf səndən yerin görünür. Bəli, bəli. Mən evimdən arxayın olum. Mən ümid edirəm ki, Könül xanım, ürəyinizə görə çox sağ olun ki, sizə ən gözəl gəlini qismət edəcək. Bir də ki, dostlar, gözəllik simada axtarmayın. Bəli. Çünki gözəllik əbədi deyil, o bir gün gedəcək. Əsas ürəkdir, insanlıqdır, insaniyyətdir, vicdandır, mərhəmətdir ki, onun hamısı Könül xanım, əmin olun ki, bəlkə də 5 qat artıq sizdə var. Çünki illərdir tanıdığım üçün deyirəm, zəhmətkeş, fədakar, dost kimi dost, sadiq, mərhəmətli, vicdanlı. Bu gözəllik deyilmi sizin üçün? İnanırsınız. Gözəllik, nə var indi gözəllik? Deyə 10-15 yaş cavanlaşdırır. Sonra Nigar xanım var lazer büyütü mərkəzdə. Nə bilim, gözəlləşdirir. Orada gedirsiniz botoks, nə filan. Hər şey eləmək mümkündür, ey daha. Qəlbi, gəlin görək. Getsin görək Aytən xanım və ya Nigar xanım və ya bir başqa estetik plastik cərrahlar. Ürəyi, ürəyi gözəlləşdirə bilərmi? Yox. Elə deyəcəm, vaxtı ilə məndən çirkin qız olmayıb. İndi hamudan gözələm, belə yanım partlayıb. Nə demək istəyirsiniz? Ay, sağ ol. Bu bir. İkinci, gözəllikdə çirkinlik axtarmayın. Ay, yazıqlar. Çirkinlikdə gözəllik axtarmalı. Bunu hər kəs bacarmalıdır. Və Allah hamının elə başda özünüz olmana, qəlbinə, ürəyinə görə versin. Bu sözdən çox adam qorxur, amma həqiqətən elə ürəyinə deyirəm ki, elə bax ürəyimizə görə versin. Yox, Könül xan, mən qorxmuram. Güzel adam, çirkin adam yoxdur. Bəli, bəli. Ruhu cahil, cahil insan. Bəli, ruhu çirkin olanlar var. Çox net diyorum. Mən də buradan o duanıza qoşuram, deyirəm, ya Rəbbim. Kimin qəlbində nə varsa, elə mənim də qəlbimdə. Onuca öz qabağına çıxart. Nə gözəl. Mən də hər zaman, mən də hər zaman deyirim ki, kim bana nə diliyorsa milyar katını Rabbim ona versin. Amin inşallah. Könül xanım, bax sizin o sözünüzə görə o qaynana filmini, yox qaynana tamaşasını, mən bizim teatrımızın direktoru, Əlqismət, çox hörmətli Əlqismət, Məllim Lalayevdən xahiş eləyəcəm, bir qaynana tamaşası hazırlayam. Əlqismət müəllimi bir də çox tanıyırıq. Könül xanım, sizə hədiyə gəlibdir. Ay Allah. Hədiyə gəlibdir. Deyin, deyin. Və valla kimdən gəlib? Gəlsin də gəlsin hədiyə. Qoyunu gətirirlər bura. Gözəl mahnı, gözəl. Bəsdir, bu şikayət eləmə. Belə dünyanın ən gözəli də sənsən. Ən mərhəmətli də, ən vicdanlı da. Belə gözəl. Belə bilirsən nə var? Ən gözəl qızdır. Amma işitmişəm ki, uzun saçlı bir qız tapmışsan. Deyirəm, təbii olsun. Heç nə istəmirəm. Zarafat bir yana, oğlumu sevsin. Oğlumu çox istəsin. Sevgi olmalıdır da. Sevgi olmalıdır da. Nə oldu, gəldi? Valla, heç istəmirəm. Hörmət eləsin, ailəsini sevən bir qız olsun. Bəli. De bacın qurban, deyim mən tərəfdən. Sənətkarımızsınız. Mən Könül xanımın haqqında olan komitləri, onun əvvəlki deyək də, şəkilləri barədə olan komitləri mən oxudum və çox pis olmuşdum. Və efir vasitəsilə də deyirəm ki, olmaz belə yazmaq. Bəli. Heç kəsin ünvanı o sənətkardır. Sənətkarı təhqir eləmək olmaz. Hər zaman sözlərinizə fikir verin və bilin. Mən də onların cavabını öz adımla Nigar Topik olaraq vermişim. Hədiyə gələnə qədər elə Nigar danışdı yadıma düşdü. Gəldi. Gəldi. Şirə boksa təşəkkür edirəm. Bahar xanım mükəmməlsiniz. Gözəl hədiyyəniz çox nə gözəldir. Sağ olun Bahar xanım. Nə qəşəng vallahi xoşum gəldi. Necə gözəldir şirin. Ciyələklər də canlıdır ha. Canlıdır. Hə vallahi maket deyil. Hə. Yeyə bilərsiniz. Yan de ha gör verim. Bu bizim ikimizin. Hə. Deyirəm ki, hədiyyə niyə belə şirin olur? Həqiqətən mən hədiyyəni sevirəm, amma belə şirin hədiyyələr. Çox sağ ol. Çox sağ olun. Siz özünüz şirinsiz.
Elmettin danış, danış. Elmettin var, mikrofon Elmettin. Var da mikrofon. Hı. Çok sağ olun, hoş geldin. Esri Elmettin fanatıdır. Evet. Sizin fanatınız. Hoş geldin. He. Çok hoş geldin. Çok sağ olun. Könül Hanım, elə mi? Bəli, bəli. Sizi var olasınız. Canın yanına geldin, çıxdın. Canı yanmamış canım. Hı. Bəli. Mən hoş geldin hanım. Bura gəlməyim, Allah xeyir versin. Sağ sağlığınıza. Həmişə xeyir işlərə gələk. Çok sağ olun. İkinci təkin sizdən bir iş istəyirəm ki. İş istəyir məndən. Bəli. Aha. Ne iş olursun ama. Harda? Her bir yok, bak, Bakıda. Her bir yoktu, bir iş olsun. Ah, Bakıdan git kendi. Güzel. Koyun sakla, kuzu sakla, inek sakla. Bir arzum oldu. Gün o gün olsun, toy olsun Elmettin'in sağdı sözüm oğlum. Olar mı öyle? Sağdı sözüm oğlum. Sağdı sözüm. Onu her adam tanıyabilmez. Onu, biz siz onu necə dərk edirəm, onun qəlbini, onun ruhunu. Mənə məkdaşlarım deyir, evdə burada istəyirsən, hə? Bu evdə. Bəli. Bu evdə... Ne iş olursun? Bu evde ne iş olur olsun? Şimdi ben desem yemek pişirə biləsən. Yok, yemek pişirəm mən yalan. Kardeş, at minə bilmirsən. Və kimin yanında qalsın? Baha, baha baxa bilərsən. Həsim. Yəni həyətdə, hə düz təklif verdi Könül xanım. Həyəti suluyub eləyə bilər. Deyir, qoynaq isti su vermirsən. Buradan başımıza xeyir olar. Bax, anlayışım var. Bağdan, bağatdan qəşəng. Torpağı belləməkdən zaddan. Xəbər var, onda səni burada işə götürəcəm. Kənd adamıyam. Könül xanım hansı mahnı oxusun? Bax, indi fanatısan, sevirsən. Valla, mahnıları çox da mənə dəyər. Könül xanım, gözəl bir mahnı ifa edək. İntizar. Necə, bayaq necə oxudunuz? Möhtəşəm. Otur burada qulaq as mahnıları. Ad günü təbriklərimiz var hazırlanana qədər. Məmmədova Gülşən neçə yaşı olur? Məmmədova Gülşənin 43 yaşı olur. Buradan təbrik edirəm. Fərhatlı Əlinin 3 yaşı olur. Təbrik edirəm. Hüseynova Zəhra 12 yaşı olur. Təbrik edirəm. Əli Muradova Çiçəyin 9 yaşı olur. Ay Allah, nə gözəl qızdır bu. Təbrik edirəm. Ağakişiyev Hüseynin 4 yaşı olur. Təbriklər. Məmmədov Elxanın 42 yaşı olur. Təbrik edirik. Məmmədova Xuramanın 62 yaşı olur. Təbrik edirik. Vay, nə qədər ad günü təbriklər var. Kərimli Mir Fatimənin də 10 yaşı olur. Bütün ad günü olanları buradan təbrik edirəm. Və bu arada mən bir elan vermək istəyirəm ki, gözəl əl qabiliyyəti olanlar, gözəl yemək bişirənlər, eyni zamanda səsi olanlar, istedadı olan bütün bölgələrimizdən bizə zəng eləyin. Günaydın Azərbaycana sizi dəvət edib və bütün dünyaya tanıtmaq istəyirik. 050-825-3502-yə yazın. 050-825-3502 və Könül xanımın... Ben... Bir şey söylemek istiyorum. Bizim sevgili kıymetli yönetmen kardeşim Natik muazzam bir sinema filmi çekti. Mübariz. Aa, bugün de belli. Birinci bugün. Günü inşallah yayına girecek. Bütün Azerbaycan davetlidir, gitmesi lazım o filme. Çünkü çok kino tiyatrolarda izleyebilirler. Evet. Hoş geldin hanım. Buyurun. Aysel deyir kalmışam tıkaçta. Haber şu Aysel kalıp tıkaçta gelip çıkabilmiş. Aysel seni öpürüm. Xəbər Şoya da təşəkkür edirəm ki, bizə informasiya dəstəyi verir. Ən gözəl xəbərləri sizə çatdırır. Buyurun, Könül xanım. Silsiləsindən öz mahnılarımızı oxuyuruq da. Nədir gözlərində? Unut kederini, gemini unut. Hele ki ömrüm, ben varam seni. Unut kederini, gemini unut. Ne bir gözlerinde bu gemli su var. Seni unut kederini,
Değmezmiş, deyip
o sevgiye, o mehmete. Yanım nene,
sen gideli yüreğime gam düşün. Gözlerime keder düşün, gam düşün. Sen gideli yüreğime gam düşün. Gözlerime keder düşün, sen səs budur, sənətkar da budur, sənət də budur. Necə bir-birinə belə yol verib, necə gözəl. Belə bir-birinə yol verən, bir-birinə o mikrofonu ötürüb, bir-birinin səsini dinləmək istəyən insanları dinləmək nə qədər xoşdur. Mənə mikrofon verin, sürpriz. Sürpriz, salam əleyküm. Salam, salam, xoş gördük. Salam, necəsiniz? Yaxşıyam, elan edim adınızı. Mən özüm deyəndə mənə eşitdiyi səsini biləcək. Mən orada qonaqları salamlayıram. Doğuş bəyə mən çoxlu salamını yetirin. Çox istəyirəm, bilirsiniz, onu da sizi də. Doğuş bəy də sizi çox sevir. Hə, mənim orada bacım var, Könül xanım. Həmişə mənim müdafiəmdə. Mətanət Əsədovadır, bəli. Səsini sevə-sevə gəlmişəm. Mən onu çox istəyirəm. Özün də, balaların da, ailəsin də, nəslin də. Cəbbar müəllim deyir ki, mənim bu addım atmaqlarımda ən böyük yolu olub. Allah onları mənə çox görməsin. Onlar mən hər zaman bir böyük kimi yanımda olublar. Mən onları çox istəyirəm. Qaldı ki, Könül xanımın hər zaman yanındayam, müdafəsindəyəm. Ümumiyyətlə, mən o insanı çox istəyirəm də. Bax, deyir ki, mən çirkin qız. Sən çirkin qız olmamısan. Səndə bir dənə olub ki, burnu bir əməliyyat eləyib. İnsanlar var ki, nə qədər gedir əməliyyat eləyir da, istəyir sifətində biraz dəyişiklik var. Onun içi o qədər mundardır ki, üzünün. Sən o qədər gözəl qəlbin var ki, o qədər gözəl ürəyin var ki, hamısı çıxıb sənin üzvə. Sən nə olub Allah şükür? Heç kimin sözünə də fikir vermə. Heç kim də belə baş qoşma ginan, sən elə bir dənə, sən heç bir sən gəlsinlər bir xanımlığı, bir oturuşuğu, duruşuğu, bir oxumağı, səsinin timbrin, insanların ürəyində illərlə, o yanıqlı səsinlə, bal səs, bal, bal, yaratsınlar. Mən deyirəm, duram bir qıraqda, ədəbinlə, ərkanınla, öz hərəkətinlə, xanımlığınla, sənə baxıb sənin mahnıları toylarda oxuyurlar, sənin mahnılarınla çörək qazanırlar. O cürə əziyyət çəkirsən, gedib aranjmanın üstünə oxuyurlar. Çox, doğuş da burada yalan deyir ki, mətanət. Mətanət, mətanət qazını aldın durmuyorsun. Mətanət, küfrənə bas, frenə bas, mətanət. Darıxmışıq da, darıxmışıq sən için. Mən də darıxmışıq. Haçan gələcən? Gələcək, inşallah. İnşallah bu yaxında sizin qonağınız olacaq, biləcək, demişim də kimlərə gələcək. Gələcək. Valla Allah haqqı, Xoşqədəm xanım. Mən haqqın dərgahında olan bir insanım. Bilirəm. Sən Könül xanımı çox sevirsən, bilirəm. Cəbbar müəllimin, Könül xanımın, sonra orada mən görürəm elə o Hikmət Aslan, mən onların hamısını çox istəyirəm. Görməyək, Könül xanım nə deyir sənə? Könül xanım nəsə deyirdi. Çox sağ ol, Mətan. Deyir, çox sağ olsun. Hər şey qarşılıqlıdır. Allah ürəyincə versin, mətanətlə bizim dostluğumuz ta göy çaydan başlayıb. Allah qorusun səni. Könül bizim nəslimizin, ailəmizin, mətanət sevərlərinin ürəyidir.
Könlü mən çox istəyirəm. Könlü canım hər zaman yanındayım. Onun sözü də mənimdir, söhbəti də mənimdir, yaxşısı da mənimdir. Onun haqqında olan kimsə qalmaqal o da mənimdir. Mümkün deyil. Canımsan, mətanət. Çox sağ ol, ürəyimsən. Çox sağ ol. Bilirəm ki, içindən, ürəyindən gələn sözlərdir deyirsən. Allah səni qorusun. Amin. Sənətinlə həmişə var ol. Elə yaxşı ki, bizlər var, bir-birimizi belə dəstəkləyiriksə çox şükür. Səni elə sevdim. Səni elə sevdim, səni eşq bildim. Normal olmur ki, sənə yenə gəldim, ürəyim. Öpürəm. Bax, Mətanət, bizə baxmağa davam et. Çox sağ ol canım. Zənginə görə, sənin belə dostluqda sədaqətinə görə, haqqın yanında olduğun üçün sənə minnətdaram, mənim dəyərlim. Sağ ol, çox sağ ol. Çox sağ ol, ürəyim sənə. Hamının salamı var sənə təkrar. Valla, mən bir şey... Çox mərddir, çox yaxşıdır dostluğu. Yəni, o da bizlərdən deyil. Geliyor məsələ burada, gərçəkdən çox kəndi gibi kəndi. Hiç rol kesmiyor yani, böylə şey yox. Neysə o. Özü kimindir? O da bizim atamanımız. Yani biz Diyan. O vaxtı heç birimiz tanınmayan vaxtlarımızdan dostluğumuz var. Yenə nəsə var, şok. Seviyoruz onu. Bir dəqiqə. Elinə məsələ. Bu nə yaraşıqlıymış ki. Şok, özü. Bu Brad Pitt'dən də gözəliymiş ki, yaraşıqlıymış ki. Bir dəqiqə icazə ver Aydoğur. Bu nə yaraşıqlıymış. Ay Fatma xanım, Nigara elçi düşən oğlandır. Bu Brad Pitt'dən də yaraşıqlıdır. Fatma xanımın qızına elçi düşən ailənin oğludur. Bu Brad Pitt'dən de... Şok, şok, şok. Yaraşıq. Bu ne yaraşıq? Ben de elə bildim dəzən ki, dəzən zadə elçi düşün. Ne yaraşıqlı oğlandı bu? Ay Allah, bu ne yaraşıqlı oğlandı? Ay Nigar. Nigar, ben bunu belə bilmirdim. Bu çok yaraşıqlı oğlandı. Evvel ondan qorxdum. Çok yaraşıqlı oğlandı. Xahiş edirəm. Geri yoktu. Ne bakalım ki o kadar abarttın neymiş be bakalım. Çok yaraşıklı. Diğer doğuş be, benim kardeşim doğuştu. Çok yaraşıklı. Yakışıklı bir oğlan. Çok yaraşıklı. Şekilde adam geçeyde düşebilir. Esas yok, insanın... bu efeksiz çekilipti, ben bilirim. İnsanın... Efek uzmanı olduğu için... Valla geceli aktarmayın. İnsan aktarın. İnsan aktarın. Bak böyle. İnsan doğuşun neye hoşuma gelir? Sənəti böyükdür, möhtəşəmdir. Özü də insan. Bəli, həm sənəti böyükdür, həm də özü. Özü gözəl, qəlbi böyükdür. İndi gözə gələcəyik. Valla gözə. İndi evlə başlayın. Oxşanırlıqları da var, düzdür. Maşallah. Ay, başı qadın alamayın. Bu nə yaraşıqlı oğlandı. Brad Pitt'dən də gözəldi, Nigar. Xanım. Anasının hələ qaynanasına bax. Qaynana da deyirəm, mən qızı artıq verib bitirdim deyəsən. Yox, hələ yox. Buna bax, qaynanıya bax. Qaynananın gözəlliyinə bax. Ay, maşallah. Ay, maşallah. Könül xanım, bir qaynanıya da baxın da zəhmət olmasın. Oğlumla qardaş bacı gələdi. Sizin oğlunuz oxşuyor. Yox, öz oğlumdur. Valla, çox yaraşıqlıdırlar. Fatma xanım, bu haqda düşünəcək. Yox, heç. O heç, yazsın tamaşaçılar. Deyirəm, Könül xanım, düzgün ideya verdim mi? İdeya düzgünlükü de. Yəni, bax, o istedatlılar gəlsin bura. Əl qabiliyyəti olanlar. Hansın ki, onların imkanları yoxdur televiziyalara çıxmağa. Biz onlara şərait yaradırıq da. Düz deyil. Qoy müraciət eləsin. Fatma xanım fikirə getdi. Bunun şəkli niyə göstərdim? Yox, şimdən... Sana qurban olum. Sən ala Fatma xanım. Hələ bir oğlan gözəl işləyir. Evi, eşiyi, hər şeyi. İmkanlar, özə Xaçmazdan, buradan da salamlayıram. Yayda da gedərik Xaçmaza. İnşallah. Hələ qoy görək. Nabrana da, bəs nə? Nəysə, gəlin bir bugünkü bu gözəl efirə görə. Tamaşaçılarımız hər birinizə təşəkkür eləyir. Deyir, çox gözəl dincəldi, qulağımız dincəldi. Evimizdə gözümüz dincəldi, gözümüz dincəldi. Gözəl səslər, gözəl mahnılar, gözəl bəstələr. Hamınıza təşəkkür eləyir. Mən də tamaşaçıların adından sizə təşəkkür edirəm. Musiqiçilərimizə təşəkkür edirəm. Evimizin qonaqları, Mayıs mükəmməlsiz. Və təbii ki, bizi izləyən tamaşaçılara deyirəm, öpürük sizi gələn həftə 6 bazar. Çox maraqlı olacaq bu öz yerində. Sabahda səni axtarıram da görüşmək ümidi ilə. Allah'a emanət olun. Azərbaycan.